Türk halkının hem kişisi hem kadını her zaman dövüşe hazır olan bir askerdir. Odur ki mən kadınları bir ordu yaratmağa çağırıram. Zəif sayılan məxluq olan qadınların çox böyük yeri gələndə dağıdıcı, yeri gələndə qurucu qüvvəyə malik olduğunu hamımız bilirik. Kişilər bir qadını ələ keçirmək üçün onun eşqinə dağları çevirəcəyini vəd edirlər. Amma nədənsə heç kim indiyə dək altı üstünə çevrilmiş dağ görməyib. Şükür ki, qadınlar bu cür vədlər vermirlər. Çünki qadınların, anaların nələrə qadir olduğunu hamımız yaxşı bilirik. Əgər qadınlar bu tip vədlər versəydilər, inanın ki, yer üzündə bugün bir dənə də olsun düzgün duran dağ qalmazdı. Və hətta dağların təbiət tərəfindən məhz bu cür altı üstünə çevrilmiş qaydada yaranmasını iddia edərdilər və hamımızı da buna inandırmış olardılar. Uşaqlıqda hamımız el arasında Quasimodo, Notre-Dame'dan Gozbel deyilən filmi izləmişik. Həmin film Victor Hugo'nun Sobor Parijskay Bogomateri, bu yaxınlarda yanan Notre-Dame Katedralı əsəri əsasında çəkilmişdir. Dəfələrlə bu əsərə filmlər çəkilsə də heç bir rejissor əsərdə olan iki süjet xəttini bir yerdə göstərə bilməyib. Filmlərdə ancaq Qozbel Quasimodo'nun bir zabitin və kilsənin kahinin Qaraçı Esmeralda'ya olan məhəbbəti və sonda kimin həqiqətən əsl sevgiyə qadir olduğu göstərilir. Lakin əsərdə çox təsirli, daha da mənalı bir süjet xətti var. O isə qaraçılar tərəfindən körpə qızı oğurlanmış bir ananın acı həyatı və balasına görə apardığı uzun illər sürən mücadilə və sonda ana sevgisinin qələbəsi. Filmdən qaraçı kimi tanıdığımız Esmeralda əslində qaraçı deyildi. O, qaraçılar tərəfindən körpəlikdə oğurlanmış və qaraçı kimi böyüdülmüş bir fransız qızıdır. Anası illər boyu balasını axtarmaqdan dəli olur. Və orta əsrlərdə psixiatrik klinikalar olmadığından dövlət onu bir balaca pəncərəsi qalın dəmir barmaqlıqlarla bağlanmış yeraltı zindanda saxlayır. Bu kiçik pəncərə deyilən dəlikdən ancaq zəif gün işığı düşür. Və bu pəncərədə həmişə Esmeralda'nın rəqs etdiyi meydan görünürdü. Əsərin sonunda ana hər gün bu meydanda rəqs edən Esmeralda'nın onun qızı olduğunu öyrənir. İllər uzunu öz balasını tapmaq arzusuyla yaşayan ana dəmir barmaqlıqlara nə qədər əlləşib vuruşsa da güc gələ bilmir, onları qıra bilmir. Filmdə bilirik ki, sonda Esmeralda orta əsrlərdə yaşayan bir çox gözəl xanımlar kimi cadugarlıqda günahlandırılıb darağacından asılır. Meydana, bu tamaşaya, bəli, orta əsrlərdə insanların cəzalandırılmasına, darağacından asılmasına, yandırılmasına adamlar bir tamaşa kimi baxırdılar. Onları başa düşmək olar. Televiziya yox, internet yox, telefon yox. Və meydana bu tamaşaya gələn insanları görən ana, qızını sağ ikən bağrına basmaq imkanına çox az vaxt qaldığını başa düşür. Bu zaman qaranlıq zindanın bir küncündə bir qara daş görür. Bəlkə də bir pəhləvanda olmayan bir güclə, qüvvə ilə həmin daşı o dəmir barmaqlıqlara tərəf elə yönəldib çırpır ki, dəmir barmaqlıqlar bu zərbədən darmadağın olurlar. Ana uzun illər sonra ilk və son dəfə balasını bağrına basır. Bəli, qadınlar, İnsan Allahın ona verdiyi potensialın, bacarığın, gücün yaşadığı ömür ərzində yalnız 5-10, uzaq 15%-ni istifadə edir. Çoxları həyatı yaşayır və nələrə qadir olduğunu belə bilmədən ömrü sürür, başa vurur. Qadınlar, sizdə olan potensial, güc, qüvvə heç kimdə ola bilməz. Ona görə də bugün məhz biz birləşib kişilərimizə ən böyük dəstəyi verməliyik.
Çünkü onlar golu qandallı gəzirlər. Onların bugün bizim köməyimizə, dəstəyimizə ehtiyacları var. Bunu başa düşməyimizi istəyirəm. TGDK Mələkə Əbbasadə bir tərəfdən bizim uşaqlarımızı məhv edir, onlara ali təhsil almağa imkan vermir. Qəbul imtihanlarında az bal toplayan abituriyentlərin bir hissəsi canına qəsd edir, bir hissəsi əsgər gedib şəhid olur, analar isə susur. Birtəhər institutə daxil olub bakalavrı bitirən uşaqlar isə magistraturaya daxil olmaq imkanı əlindən alınaraq bir növ savadlandığına görə cəzalandırılmaq məqsədi ilə yenə də səngərə atılırlar və yenə də sapı özümüzdən olan baltalar onları məhv edirlər. Adlarını da xətirləri istəyəndə şəhid, xətirləri istəyəndə vətən xaini qoyurlar. Bu cür acıları, bala itkisini yaşayan Azərbaycan qadınları, bugün körpə balalar böyüdən analar, uşaqlarımızın gələcəyini düşünərək mütləq şəkildə birləşməliyik. Bu savaşda qurban ancaq bu rejimin tərəfini tutanlar, dəstəkləyənlər ola bilər. Öz hüquqlarını tələb edən millət yox. Analar, bacılar, vaxt olub yer üzündə matriarxat deyilən, yəni qadınların idarə etdiyi, baş olduğu bir ictimai quruluş olub. Günü bugündə İsrail dövləti belə quruluşla yaşayır və dünyanın ən varlı kişiləri olan Yahudi Rockefellerlər, Rothschildlər və başqaları buna qarşı bir dəfə də olsun etiraz etməyiblər. Və bu bir daha qadınların çox güclü bir məxluq olduqlarının sübutudur. Bugün Azərbaycanın düşdüyü çətin vəziyyətdə qadınların təşəbbüsü əllərinə almasına çox böyük ehtiyac var. Elə bilək ki, İsraildəki kimi necə qadınlar əskərlik xidməti edirlər, vətən qarşısında öz borclarını yerinə yetirirlər. Biz də bugün əskərik və əskər kimi güclü bir orduya çevrilməliyik. Çünki bugün Azərbaycan kişilərinin bir hissəsi xaricdə qazanc dalında, bir hissəsi həbsxanalarda çürüyür, çox böyük bir hissəsi isə şəhid olur. Azmaz sayda yerdə qalan da, azadlıqda olsalar da qolları qandallı kimi gəzirlər. Ey vətən, ey vətən, gözlə məni gəlirəm. Ey vətən, sən ixtilas etməyincə ölmərəm. Salam, əzəm vətənlər, dəyərli dostlar, hörmətli xanlar və bəylər, xoş gördünüz, axşamınız xeyir olsun. Biz canlı yayındayıq və xahiş edirəm, dərhal təzili paylaşın, bəyənin və amma xəbər verin. Bizim bugünkü verilişimizin adından gördüyünüz kimi Kəmaləddin Heydərovun Azərbaycanda yaratdığı monopoliya və əxlaqsızlıq sistemi. Bugün biz bundan danışacağıq, amma bilirsiniz ki, bugün həm də polkovniklərin, Elnur Məmmədoğlu, başqa bir polkovnikin çox vacib bir mətbuat konferansı olub. Kifayət qədər geniş yayılmıyır, çox təəssüf ki. Mən özüm çox təəccübləndim, maraqlandım ki, nəyə görə orada yüzlərlə jurnalist yoxdur? Niyə orada vaxtilə deyək ki, 5 sentyabr 2020-ci ildə mənim evimin dağıdılması prosesində fəallıq eləyən onlarla sahib, nə bilim, Turan informasiya agentliyi, Qafqaz Info, ARB, nə bilim, ATV, deyə ola yoxdur bəs. Deyə ola canlı efir vermədilər bu mətbuat konferansından. Axı, söhbət Azərbaycan dövlətinin bel sütunundan gedir. Ordudan gedir, ordudakı vəziyyətdən gedir.
polkovniklər artıq. Həm də təşəbbüs olur özləri göstəriblər. Etiraz edirlərsə, həm də mən biləm o birinci dəfə deyil. Mən çalışacağım ki, təqdim edəm o mətbuat konferansında bütövlükdə, vaxtımı çatacaqsa. Ama nədənsə Azərbaycan mətbuatı susur. Nə baş verir ölkədə dostlar? Bu mətbuat dediğiniz şeylər xalqındır mı? O da doğuda mı xalqa xidmət edirlər? Vaxtı ilə mənim haqqımda yalan və böhtanları çox həvəslə yayan Mehman Aliyev. Haradasan? Nəyə görə orada canlı efir vermirsiniz? ARB, ATV niyə canlı efir vermirsiniz? Mənə böhtan atında elə böyük belə həvəslə danışı deyirəm ki, Qarabağ vadada eləmirsiniz? Qurban Məmmədovun evində adıb ağırlan çölə qoyacaq, salacaq, küsələrə salacaq, uçurdur. Bəs niyə məlumat vermişsiniz bu mətbuat konferansında? Niyə polkovniklərə çağırıb birbaşa efirə dəvət eləmirsiniz ki, gəlin görək dərdiniz nədir? Həsən vətənlər, o mətbuat konferansında Müdafiə Naziri Zakir Əsənovun ünvanına, ümumiyyətlə Müdafiə Nazirliyinin, rəhbərliyinin ünvanına çox kəsin iddiamları yazılıb, o cümlədən də tərtərlə bağlı. Polkovniklər hər iki söz mövqeyini bildiriblər, həm də çox obyekti mövqe bildiriblər. Mən açıq deyim ki, Elnur Məmmədovun o mətbuat konferansındakı səmimiyyətinə heç bir şübhə eləmirəm. Adam açıq edir ki, bəli o vaxtı mən qorxmuşam başqa hakimi, danışmamışam, indi danışıram. İstəyirsiniz, danışmayın. Əksinə, danışın, cənab polkovnik, danışın, biz istəyirik ki, hamı danışsın. Sağ olun ki, gec də olsa danışırsınız. Bir dənə orada Elnur Məmmədovdan bağlı qaranlıq məsələ qalan odur ki, o həmin 2007-ci ildə həqiqətən də güya xəyanətin olması barədə təbliğat aparıb-aparmayıb. Bu barədə onun özü ilə biz çalışacaq ki, fərdi bir söhbət eləyə, lazım gəsə çıxsın bizim efirə, başqa efirə, buna bir aydınlıq gəlsin. Yoxsa o vaxt danışmadığına görə heç kəsi biz qınaya bilmək, düzdür, qınanlar, hamı qınanılır, hamısı. Qınanılır, amma açıb kəsmə iddiam elə bilmərik ki, sən niyə danışmamısan? Orada o bir söz işlədi ki, mən siyasətçi deyiləm, nə bilim, mən deyilsən, jurnalist edilsin deyiləm, baxacaq, verətim o efirəsi mənim materialları ki, mən niyə görə danışman edim, mən lazım yerləri demişəm. Lazım yerləri doğrudan da məlumat verib o vaxtı ki, burada qanunsuzluq baş verir, cinayət törədir, o başqa məsələ, ayala gözəl, onlar da üstə asılacaq və o adım atan bütün zabitlər təbii ki, mükafatlandırılmalıdırlar, onlar hörmətə layiqdirlər. Amma mən kiməm ki, mən qorxurdum, ona görə sustum, bu, deyirəm, bəyənləsi bir mövqə deyil. Orada siyasətçi olmağa ehtiyac yoxdur, əsəm vətənlər. Belə deyək də, sabah Daxişlər Nazirliyində hər hansı bir cinayətkar yuvası yaradırır, cinayətkar bir çətə əmələ gəldi, təşkilat qurulur. Bunu bilən hər hansı bir zabit susur ki, əşim, mən qorxuram, mən danışmıram. Və yaxud da mən siyasətçi deyiləm, danışmıram. Belə olmaz, amma ümumən mən həmin mətbuat konferansına dinlədim, baxdım, bəyəndim. Təşəkkümü bildirirəm hər iki polkovnikə. Çox gözəl orada mövqə bildirdilər. Ordumuzda baş verən vəziyyətlə bağlı xalqı xəbərdar etdilər. Kaş 2017-ci ildə də heç olmasa iki nəfər, bir nəfər belə polkovnik o zabit orada çıxıb o bu qaydada müsahibə verərdilər. Xəbər edərdilər ki, millət burada qırırlar barlarını, siyanın kömək eləyin. Nəyəsə, hər halda bu dərsdir. Bu dərsdir, çox böyük dərsdir. Bizim hamımızın eyiblərimiz var, nöqsanlarımız var. Heç kəs qəhrəman deyil. Yəni, heç kəsə ideal insan olmaq gözləmək lazım deyil. Həyatda ideal insan yoxdur. Amma hər halda orada çox ciddi məlumatlar verilibdir. Qaydacaq bu mövzuya. Dostlar, son günlər bütün Respublika Fövqəladə Hallar Nazirliyində baş verən hadisədən danışır. Və millət odaqlanıb porno kasetlərə. Və deyəsən elə bir ucdan yayırlar belə kasetləri. Dünən dedim, bugün
xüsusi vurğulamaq istəyirəm. Mən izləyirəm, hətta deyəsən, deputatların arası, deputatlardan bəziləri qınayıblar ki, bunu kim yayıb, bunların nə uşaqları var, bunu yaymaq ayıbdır, bunu kim çəkib, nə edib. Əvvəla çəkənin, əzizən vətənlər, bilirsiniz ki, adam özü çəkib. O, əxlaqsız gədə, o zaman Mirzəyevdir kimdir, özü çəkib. Oradan onun bütün davranışlarından istəyir olan ki, indi onu psixoloji problemin adamı xəstədimi çəkir, qadınları və yaxud onların ailələrini şantaj eləmək üçün çəkir, pul qopartmaq üçün çəkir və yaxud da Kəmaləddin Heydarı üçün çəkir. Bilmirik. Amma adam özü çəkir. Kimsə ona görünür tapşırıq veribdir ki, sən bu işləri gör. Bütün bu qadınlar şantaj olunmalıdır, çamısı qalılsın bunların əlin altında. Amma məni təəccübləndirə bilirsiniz nədir? Bəzi adamların bunu yaymağın, təbii ki, adam özü yaymayıb. Güya indi həyat yoldaşın, bəzilər deyilir ki, həyat yoldaşın kesibəni o yayıb qəsdindən, ya indi kimsə girib telefonuna yayıb, fərq eləməz. Yayanları qınayırlar. Hətta çəkənləri qınayırlar ki, ayıb dedin, sən ki, niyə yayırsınız? Bunun uşağı var. Əzizən vətənlər, uşağın sahibi, o qadın, o kişi özləri düşünməliyidirlər ki, bizim uşağımız var, bizim ailəmiz var, bizim şərəfli həqiqətimiz var. Nə ola bilər, nə baş verəcəkdir bu şeylərin üstü açılsa. Cəmiyyət əxlaqsız həyat tərzini məhkum eləmək əvəzinə, əxlaqsızlığı doğuran səbəbləri müəyyənləşdirib onu aradan qaldırmaq əvəzinə, əxlaqsızlığı çəkilib ifşa olunmasını qınayır. Ki, südəmin qınayır, siz ayıbdır. Tamamilə yanlış yanaşmadır, mən belə fikirləşirəm. O gün dedim, mən bu şəxs həyat deyək, deyəsən ki, kimsə kimsə başqasının şəxs həyatını, həyat, rəsmi həyat yoldaşı ilə yatağını çəkib paylaşır. Yox, dostlar, bütün bunlar hamısı baş verir Kəmaləddin Heydarovun rəhbərliyi altında olan nazirlikdə. Kəmaləddin Heydarov hələ də istifa verməyib. İlham Əliyev hələ də bu barədə mövqe bildirməyib. Mən istəyirəm Azərbaycan xalqı bilsin ki, Kəmaləddin Heydarov Azərbaycanın bugün düşdüyü bütün bu bəlalar var. Bu bəlaların hamısında Adan Z-yə qədər Heydar Əliyevlə, sonra da İlham Əliyevlə şəriklər əlləlliyə. Əgər üçüncü bir adam da çıxsa ortalığa Mehriban Əliyev, onda 33-33 şəriklər. Bəli. Bütün bu sistemin qurulması, əsasən vətənlər, Kəmaləddin Heydarov tərəfindən baş verib. Sistemi qurub. Monopoliyanda, o fahişə sistemində, əxlaqsız yuvalarında. Mən o gün danışdım sizə qısaca, amma bugün istəyirəm bu barədə bir geniş söhbət edək. Bir iş adamı mənə monopoliyanın bütün mexanizmini açdı, izah elədi. Mən o vaxtı monopoliya ilə bağlı bir böyük məqalə yazmışdım. Özü də Bakıda yazmışdım. O sökülən evimdə otura-otura yazmışdım. 2005-ci ildə xatırlayırsınızsa, Fərhad Əliyev belə bir kampaniya başladı ki, öz məhsullarımızı alın, xeyri bizə qalsın da belə bir şuarına, gözəl bir şuarına məsələ qaldırdı. Və monopoliyanın əleyhinə çıxış elədi, dedi ki, ölkədə monopoliya var, bu monopoliya imkan vermir, qiymətlər düşsün, daxili bazar inkişaf eləsin, istehsalımız inkişaf eləsin və s. Bundan, Fərhad Əliyevin çıxışından sonra İlham Əliyev özü, yəqin ki, mən deyəndən yaza düşür, dönüb arxaya baxsaz, yəqin ki, arxivlərə qalır o çıxışlar hamısı, Az TV-də ANS-də, o vaxt bilmirəm, ANS var, yox, bağlanmışdı, yoxsa yox. Deməli, başladılar danışmağa, İlham Əliyev nə dedi? Dedi ki, düz deyir, Fərhad Əliyev müdafiə elədi. Monopoliya son qoyulmalıdır, bunu nə bilim, imkan vermək olmaz. Yəni, faktik olaraq Fərhad Əliyevi dəstəklədi. Düz bir sutka keçdi.
Gecə ilə Kemal Adın Heydarov necə onu qandırdı, necə başa saldısa. Yəqin ki, deyib ki, utanmırsan sən, bəs sənə verdiyim milyardlar mən hardan gətirirəm? Əlbəttə mənə pul, arvadın hesabına milyardlar bu gəlirdən gəlir. Yəqin başa salıb da, indi Kemal Adın uşaq deyir ki, bir baladır o. Deməli, sabahsı İlham Əliyev çıxdı efirə, dedi ki, bəs burada qeyri-adi bir şey yoxdur. Keçid mərhələsində olan, bu da bunların təzə nəzəriyyəsidir. Keçid mərhələsində olan bütün ölkələrdə monopoliya var və dedi o, mənim şəxsi nəzarətimdədir. Onda mən dərhal Facebookda, Hürriyyət qəzetində, moderator az saytında səhv eləmirəmsə, müsahibələ verdim, yazdım ki, bu adam deyəsə anlamır, bu şey nədir, monopoliya nədir? Ya milləti doluyur, ya anlamı başa düşmür. Necəm, monopoliya var və mənim nəzarətimdədir. Monopoliya qanunsuz fəaliyyətdir. Söhbət təbii monopoliyadan getmir, dövlət monopoliyadan getmir. Bilirsiniz, məsələn, neft deyək ki, dövlət monopoliyasındadır. Rəqabət haqqında qanun var Azərbaycanda. Bu monopoliya nədir? Monopoliya növləri hansılardır? Necə olmalıdır? Onlara qarşı mübarizə necə olmalıdır? Hamısı qanunda nəzərdə tutulub. Adam özünün qəbul etdiyi qanuna əməl eləmir. Dedi ki, bəs monopoliya var, o da mənim şəxsi nəzarətimdədir. Bunu Azərbaycan xalqı hamı gördü. Hamı gördü ki, iki gün bundan öncə dediyi sözü İlham Əliyevə yedirtdilər. İlham Əliyev yedi sözünü. İlham Əliyev gəmirdi. Xatırlısınız da siz. Bu hansı ölkədə olsaydı, prezident çoxdan ya özü avral adam olsa istəyə verərdi, ya da xalq qalxar dayağa, iti qovancı qovardı onu. Niyə baş verilmədi bu şeylər? Niyə Azərbaycan xalqı etiraz eləmir? Vəziyyətindən razıdır, yoxsa etirazı biz təşkil edə bilmirik və yaxud belə deyək, dəqiqləşdirilməyədə sualı, etirazı təşkil etməli olan ünsürlər, mən o ünsür sözünü İlham Əliyev dediyi, mənə də işlətmirəm təhqirəmiz, mənə də yox. Yəni, sosial, o siyasi sistemin ünsürləri bu, siyasi termindir bu. Subyekt deyirlər. Subyektlər, yəni xalqın etirazını təşkil etməli olan subyektlər bunu etmədilər, edə bilmədilər ya qəsdən etmədilər. Mən edə bilmədilərə inanmıram. Azərbaycanda xalq hərəkatının iştirakçısı olan bir çox partiya sədrləri, partiya üzvləri var ki, miting qüvvələri, piketlər, tətillər, kütləvi tədbirlərin təşkilində kifayət qədər təcrübələri var. İstəsə edə bilərlər. Amma etmədilər məncə. Niyə? Çünki şantaj altındadırlar 99%. Şantaj əzizən vətəndə təkdənə porno kasetlər deyil, əxlaq səyə tərzi deyil. Bunların bir çoxuna ayda paket verirlər. Təbii ki, o paket vermə prosesi hamısı lentə alınır. Hamısı. İşlər audio lent qeydə alınırsa, video qeydə alınır, mütləq alınır. Ona görə də artıq əskər əkisə edən kimi qoyulur qabağına ki, bu da otur da, dəyədə 30 min 50 min pul almırsan, tutanmırsan, sən gedib qoşulmursan Qurban Məmmətliyə. Axəhəy, maxəhəy, axəhəy zadına da otur da. Bir dəmə göz ağardırlar, adam çəkil otur yerində. Bir qisminə əsən vətənlər özlərinə iş verirlər. Adam işləyir konkret. Yəni, dövlət büdcəsində olan hər hansı bir təşkilatda müəllim də olsa, nə bilim, nə olur olsun, fərq eləməz. İşləyir, əmək haqqı alır. Və o da ona şərait yaradırlar ki, əlavə nəsə qazancı olsun, neynəsin. Təbii ki, bu adamlar dövlətdən aldıqları əmək haqqı ilə durana bilməzlər, partiya sağa edə bilməzlər, əlavə oradan bir barada şapka gəlir yenə. Aydaq verirlər. Bəzilərinin övlatlarını, ailə üzvlərini, bu ya digər işlə təmin eləməklə, onların əli ilə bu adamlara pul ötürürlər. Bəzilərini, deyək ki, içki məclisləri,
şefayləncə məclisləri, saunalar, əxlaqsız qadınlar, bunların belə həyatını çəkiblər, şantaj edirlər. Bəzilərinin porno kasetlərini çəkiblər, şantaj edirlər. Mən dəqiq məlumatım var ki, əslən vətənlər. Deməli, Eldar Mahmudovun vaxtında xüsusilə bir çox partiya sədrlərini ələ keçirmək üçün sütunyorluq vəzifəsi tapşırılmışdı İqbal Ağazadiyə. İqbal Ağazadə sütunyor idi, ağıllı başdı. Onu buna aparıb, nə bilim, saunalarda əxlaqsız qadınla görüşdürməklə, nə eləməklə, onları şantaj etdi, video çəkirdilər. Ona görə bir çox partiya sədrləri belə də miyanə mövqət tutmaqla, kəsim bəzən kimlərsə tənqid eləməklə, amma İləm Əliyevlə bağlı məsələdə stop. Çünki orada bir vaqon kaset var. Dostlar, bütün bu sistemi dövlət orqanlarında, xüsusilə də gömrük sistemidir, vergi sistemidir, fövqəldə hallardır. Ola bilsin ki, hətta onun kurasiyasında olan, yəni kəmərədində söhbək gedir, onun himayəsində olan başqa sahələrdə də var. Kütləvi şəkildə bu iş görülüb. Kütləvi şəkildə. Bilirsiniz ki, monopoliya respublika miqyaslıdır. İndi son vaxtlar deyirlər ki, monopoliyanı götürürlər, neyimliyirlər. Hətta monopoliyanın götürülməsinə əsən vətənlər iş adamları etiraz elədilər. Narazı idilər. Yadınıza gəlirmi? Bir arada artıq görürlər ki, cəmiyyət partlayış həddinə gəlib çatıb. Görünür, ağaları İləm Əliyevin məsləhət gördülər ki, artıq yığdığın bəsdir, bura qədər topladığımız bəsdir. Gəlini biraz da monopoliyanı götürək, amma elə qaydalar qoyaq ki, xalq iş adamları xüsusilə monopoliyanın həsrətini çəksinlər, sənə dua eləsinlər. O iş adamı mənə bunun sirrini açdı ki, necə baş verir, necə eləyiblər. Əvvəl belə bir qayda qoymuşlar ki, misal üçün deyək ki, 100 min manat dollarlıq mal gəlirsə Azərbaycana, misal üçün maşın hissələri. Rusiyada maşın hissələri gəlir. Və yaxud da Yaponiyadan Toyota gətirirlər. Nə bilim, Yapon maşınına gəlir, Koreyadan maşın gətirirlər. 100 min dollarlıq. Bunu əslən vətənlər 10 min dollara rəsmiləşdirirlər. Bütün bu sistem hamısı Kəmərad Nehdiyevin kəşfi daha, onu biləsiniz. Kəmərad Nehdiyevin başı ancaq belə şeylər əla işləyib. Bunu 10 min dollara rəsmiləşdirirlər gömrükdə. Dövlətin vergisini rəsmiləşdirirlər, o 10 min dollara nisbətdə alırlar. 2300, 2400, 2600 belə bir dollar aparıb keçirirsən dövlətin hesabına. Buna deyilmişlər kassa ampulu. Axı, indi 90 min burada keçməyib qeydiyyatdan. 100 min dollarlıq malın 10 min dollara rəsmiləşdiriblər. O 90 min vergisara getməlidir. Onun da bir hissəsini əslən vətənlə 30 min, 40 min şapka kimi, çiçək kimi, nəqdi, ödəniş kimi verirlər Kəmərad Nehdiyev. Kəmərad Nehdiyev adamı kimdir? Əbülfəz. İndi artıq həbs olunub. O Əbülfəz, məndə olan məlumata görə, bu məsələyə görə həbs olunmuyub hələllik. Yəni, monopoliyaya görə, dövlət əmlakının uğurlanması, talan edilməsinə görə yox. Sadəcə olaraq, o gömrükdə kimlərsə tutublar, orada bir-iki nəfərlə bağlı, bunların nəsə problemi var, o ilə bağlı deyəsə tutublar. Amma dövlət əgər dövlət olsa, Azərbaycan xalqı tələb edəsə, xalq öz malına sahib çıxsa, öz taliyinə sahib çıxsa, israr edəsə, yəqin ki, Əbülfəz, kimdir o soyadı, dəqiq mən tanımam o adamı, Əbülfəz ilə, onu hamı Əbülfəz kimi tanıyır, o Əbülfəzin dostlar, Əli ilə, Kəmaladın Heydarovun və Kəmaladın Əli ilə Mehriban Əliyevanın neçə milyard uğurladıqları ortağa çıxacaq. Hamınıza bəllidir ki, yuxarının razılığı olmadan, yuxarının şərihliyi olmadan aşağıda bir adam bir qəpik uğurlaya bilməz. Yuxarı və aşağı nə deməkdir? Azərbaycanın ən yuxarısı, bilirsiniz, prezident vəzifəsidir. Söhbət orada ilhamdan, əldən-vəldən getmir, prezident vəzifəsidir. Prezidentdən aşağıda başlayır nazirlər, nazirdən aşağı nə bilir, müavinlər, müavinlər belə-belə gedir, ta sübücətçiyə qədər.
hadimine kadar. Prezident eğer oradan payını almırsa, ona şerit değilse veyahut da her şeyi alıp kimlerse faiz vermirse, aydın meseledir ki bir nazir Kemalettin Heydarov'da daxil olmağına dövlət əmlakını avura bilməz. Avurar. Ama 30 il müddətində yox. Nəinki 30 il. Nəinki 3 il. Heç bir müddətində de yox. Elə bilməz. Ama Azərbaycanda gözünün qabağında bu proses 30 il davam edir. 493-cü ildə Heydər Əliyev qanunsuz və silahlı yolla dövlət çevriş edərək hakimiyyəti zəbt edib Azərbaycanı talamağa başladığı gündən bu proses gedir. 100 min dollarlıq malı bu deyəndim sistemi kəşf edibdi Kemalettin Heydarov. Bunu öncə Gömrük Nazirliyində elədi. Eyni şey sonradan yayıldı vergiyə. Məsəl üçün vergidə nə baş verir? Adam verməlidir 100 min dollar malın vergisin. Adamın malın rəsmiləşdirir 10 minə. Ona nə vergi verəcək ki? Məsələn, Toyota maşın satılır Bakı mərkəzində. Mən orada o vaxtı maşın alanda Toyota RAV4 nə idi? Belə bir maşın aldım oradan. 31 min dollara. Bunu maşın alanda təəccübləndim. Məsələtlərə baxdım ki, Toyota'nın bunların idxal qiyməti 10 min dollardan nə qədər? Belə bir qiymət qoyublar. Sən necə başa düşmədim? 10 min dollarlıq malı mənə necə 31 minə satırsan? Bu necə baş verir? Sən neçə faiz bunun üstünə qoyursan ki? Hətta mən orada yoldaşlar deyirlər ki, yaxşıdır, sənə deyib verilən sənətdə bəlkə də özləri saxtalaşdırıb 10 min yazıblar. Onu deyək 2000-3000 yazırlar maşınların qiymətini. Burada elə bir oyun qurulubdur ki, mən istəyirəm bunu mexanizmin bugün açsam, sizdən bir yerdə müzakirə edək ki, iş adamları narahat olmasınlar. Burada nə ediblər? İstənilən vaxt istənilən adamı həbs eləmə imkanı yaratmaq üçün bu sistem kəşf olunub. Yəni, bütün iş adamları zorən cinayətkar edilib. Özləri istəmədən. Bu vaxt dedim mən, monopoliyanı götürəndən sonra elə qaydalar qoyulubdur ki, adamlar monopoliyanın həsrətini çəkiblər. Ki, kəş o qaydalardır. Niyə? Bunu bir ayına gətirim, qaydaq əvvəlki mövzuya. Deməli, dedim mən sizə, əvvəl beləymiş qayda. 100 min dollarlıq malı qiymətləndirirsən 10 minə, 10 mindən qastan dövlətin pulunu verirsən, qalan 90 min malın vergisini bölürsən, oradan sənə bir hissə qalır. 30 min verirsən Kemalettin nümayəndəsinə, Əbülfəzə, o dövlətə verməli olduğun vergidən də bir 10 min, 15 min sən qatil tipi o qoyursan. Deyir, sonra güya monopolanı götürdülər. Bu dəfə başladılar rəsmiləşdirməyə, amma yenə 100 min rəsmiləşdirilmədi. Bu dəfə əvvəl o bildiyin 50 min. 50 minin rəsmiləşdirilməsi o deməkdir ki, sən 50 minin gömrük xərcin təməli verməlisən, vergisini verməlisən dövlətə. Əvvəl 10 mindən verirdin. Bunun üstündə yenə səndən pul alırlar indi. Bu artıq elə bil, bəzən də bu qaydaya tabi olmayan adamların malını real olduğu kimi qeyddən keçirirlər. Birisinin Azərbaycanda o adamlara demagog deyilir, belə adamlara, haqqı tələb edənlərə. Deyir, yəni kim demagogluq edirsə, dirəşirsə, verir məhkəmə uzadırsa, ona deyirlər ki, sən 100 min mal gətirməmişsən, get 100 minin 40% qədər keçir dövlətə. Bunu eləyəndə iş adamları narahat olmağa başlayırlar. Ki, əvvəl bundan az ödəyirdilər. İkinci bir deməli problem nədir? Adam deyək ki, sox gətirir Türkiyədən və İrandan. Burada da Azərbaycanda da kimsə sox istehsal eləyir, meyvə soxu. Birisi də bizim xaşmal, qubaqsa, gül kimi gözəl keyfiyyətli meyvələrimiz, alma soqlarımız, hər şeyimiz qalıbdır. Deyək ki, Türkiyədən sən keyfiyyətli bir meyvə şirəsi gətirirsən,
Sen orada onu almışsan misal tünlere, ben bu şeyleri hemen 10 kapıya bir banka deyək ki, şirə 10 kapıya gelip almışsan. Gelirsen görürsen ki, Bakının sonra 10 kapıya yolda verici, nə bilim, gömrük harcı gelir üstünə, o 10 kapıya aldığın dönüm olur 30 kapıya, 50 kapıya. İnsan bunu bazara bir 60 kapıya satmana sanki, sen gelirin de olsun daha. Çıxarırsan bazara, bazarda görürsen ki, eyni soğuk, eyni meyve şirəsi satırı 40 kapıya, 30 kapıya. Sənin yani maya, sənin üzvü tutuşan maya dərindən də ucuz. Sənin malın satılmır. Çünkü orada ucuz satılan mal var. Deyir ki, eyni meyvə şirəsidir, səndən ucuz gedir. Niyə? Çünki dembala öz adamları var. Onları gömrükdən azad edirlər. Geri qanun yolundan gətirirlər, doldururlar. O vergi vermir. Gömrük xərci bir çayımı bir şey eləmir. Gətirir malı ucuz qiymətə üstünə düşür deyə səni də bazardan sıxışdırmaq üçün ucuz verib səni bankrot eləyirlər. Hətta bazarmadığı adamlar əslən vətənlər həbs elətdirirlər. Tutdururlar. Malların zorla əllərindən alırlar. Bu proses 4 iyun 93-cü ildə 95-ci ildən deyirlər xüsusilə ağıllı başlı bu günə də davam edir. Bu Akif Çodorov var idi, Milli Təhlükəsizlik Nazirliyində. Milli Təhlükəsizlik Nazirliyində həbs olunan o müstəntiqlərdi, xüsusi idarənin rəhbərliyiydi, kimlərdi. Onların işi sübut elədi ki, Azərbaycanda açıq şəkildə dövlət orqanlarının adı altında fəaliyyət göstərən böyük cinayət keçətələr var. Bunlar Azərbaycan iş adamlarını ağıllı başlı soyublar. Malı kimisi alıblar, kimisi pulunu alıblar, hətta bəzilərin arvadını alıblar. Bəli, arvadın qızını alıblar. Ölkədə elə hadisələr baş veribdir ki, dostlar, bunların üstü bir gün astacağı bu yerə qalmayacaqdır. Və həngəm onda çıxacaq. Həngəm onda qalxacaq əsəm vətənlər. Hələ ki, biz deyirik, məsələn, burada danışıram mən, sizlərin çoxu qulaq asırsınız, deyirsə, bunu belə şey ola bilməm, mümkün deyil. Amma bilirsiniz ki, mən 3-4 il bundan əvvəl nə demişəm? Mən bu parlo kasetlərlə bağlı 2016-cı ildə yazırdım. Ondan qabaq da yazmışam. Əlmə kesən bir faktı mən sizə dönən görsətdim. Mən 2016-cı ildə yazmışam. Ya millər, bir vaqon parlo kaset var. Müxalifətinə güvən bu dırnaq arası müxalifətə. Nə də hakimiyyət məsələsində heç bir islahat, heç bir ehtiyat ola bilməz qətiyyən. İndi iş adamlarına mən burada müraciət edirəm. Xatırlayırsınız mı 2018-ci ildə mən deyirdim ki bizim efirlərdən, o bağlanmış efirlərdən. Yazın kimə nə qədər pul verirsiniz. Biz gələcəyik və pulları isə qaytaracaq. Dövlətin vergisini verəcəksiniz, qalan pulu xalq qoruruz olsun. Xatırlayırsınız mı dostlar? İndi mənə bir iş adamı izah edir ki, bunu heç vaxt eləyə bilməyəcəklər. Ona görə ki, deyə şəxsən məni, sən məcbur ediblər ki, sən 100 min dolarla mal gətirmişsən, bunu 10 minə rəsmiləşdirməlisən. Deyə bunu ona görə deyirdilər ki, istənilən vaxt ipə sapa yatmayan, nə bilim, mövqə dəyişmək istəyən, istənilən iş adamını gömrükdən mal yandırdığına görə, vergidən yandırdığına görə tutub içəri qoysunlar. Çünki faktik olaraq bu adamın satışı var. Hamısını çəkirlər, nə qədər mal gəlir, gedir. Baxırlar ki, gömrükdə, deyirəm, başa düşmədim. Laf deyək ki, iş adamını dedilər, da tutdurlar. İş adamı demədik ki, mənim bu malımı gömrükdə qeydiyyətdən keçirən məmurlar var. Deyək, qurban, mənim kim tutacaq ki? Kəmalədin özünü tutacaq. Yəni, Mehriban Kəmalədin tutacaq. Mehriban nə deyə bilər Kəmalədinə? Baxdı, deyək, gözünü çıxardaq. Milyonlarla, milyardlarla pulu kim oradan alıb verirdilər? Heydərə fonuna pul haradan gəlib ki? Yəni, bu adamlar qarşıqlı olaraq bir-birinin qarşısında köz-köz gəldi hamısı. Başda eləməliyə olmaqla. Deyək ki, misal üçün, Kəmalədin də Heydarov izə eləyib mənə bunların hamısını. Oğurluyub 10 milyard, eləməliyib 50 milyard, 100 milyard oğurluyub. Misal üçün, ne belə, indi 500-600 milyarddan söhbət gedir. Oğurlanmış Azərbaycan dövlətinin nəzəmətənlər, oğurlanmış sərvətlərinin
bazı ihtisasların analizine göre 600 milyardı keçib. Mən o iş adamıyla söhbət zamanı bunun həqiqətən belə olduğunu gördüm. Sən 100 min dollardan 2300 dollar dövlətə 30 min 50 min dollarda aparıb Əbülfəzə verəsən ki, aparıb çatdır. Ona görə bizdə də bəzən bir məqam oldu ki, pulu artıq maşından saya bilmədilər, pul saya maşından. Pulu çəkinən, bu göstərişdə biləsiniz ki, şəxsən Kəmrəddin Heydərovun göstərişidir. Xüsusi maşınlar gətiriblər, həssas deməli ölçü maşınları, çəki maşınları. Başlayıb pulu çəkinən çəkməyə ki, 50 kilo, 100 kilo, deyək ki, 100 dollar, 100 kilo nə bilim. Əziz vətənlər, Azərbaycan xalqının malı, mülkü vəhşicəsinə talanıb. Vəhşicəsinə. Bugün aldığım məlumata görə, deyəsən Kəmrəddin Heydərovun obyektləri, hotelləri qoyulub dəyər dəyməzdə indi satırır. Ki, satıb pulun verin, onu reklam eləyirlər, nə bilim, hansı saytlarda ərəflərlə danışırlar, bu xüsusi qrupa yaradılıbdır. Azərbaycanda əmlakın əl dəyişməsi gedir. İslahat yox, Azərbaycan xalqın xeyrinə nəyisə dəyişmək yox, qətiyyən belə şey unudun. Bu ölkədə nisə ki, Mehriban adı qadın var, bu ölkədə nisə ki, İlham Əliyev adlı prezident var, sən qurtula bilməyəcəksən, biləsən. Bu əxlaqsızlıq elə qurulub ki, bu sistem. Dəbəmə imkanı yoxdur. Tez gəzin. İş adamlarını əslən vətənilə birisi də bu MTN generallarının məhkəməsində aydın oldu. Demək, qadınları göndərirlər, əxlaqsız qadınları iş adamlarının üstündə görüşdürürlər, çəkirlər, başlayırlar pulların olmağa. Adam da indi müsəlmandır, Azərbaycanlı ailəsidir. İstəmir ailəsi də axsın, istəmir biabır olsun. Hər şeyini verməyə hazırdır. Ona görə də mən buradan istəyirəm bir iş adamlarına, məmurlara, xalqı vətəni sevən insanlara müraciət edəyəm. Dostlar, şantaja boyun əyməyin. Gedin qəşək şey, çimin, küsürlanın, sarabatlanın, gedin məcidə tövbə eləyin. Narahat olmayın, Allah tövbələri qəbul edəyəndir. Təkrar eləyirəm. Kimin həyatında belə problemlər olubsa, şantaj olunubsa, bu gün də şantaj olunursa, qorxu altındadırsa, hətta ola bilsin ki, bilmirsən ki, sənin haqqında nəsə bir şey var, yoxdur, amma özün bilirsən ki, həyatında müəyyən nöqsanların olub. Stop, tövbə, bitdi. Sən həyat yoldaşının, ailənlə danışmalısan. Ki, sabah şantar materi otağa çıxanda bir dənə ailəndə möhkəmliyi olsun. İnsansan, səhv eləmirsən, üzr istə. Bəlkə bağışlandın, bağışlanmadın, amma heç bir halda şantaja boyun əyməyin. Çünki şantaj elə bir şeydir ki, o ömür boyu səni təqib eləyəcək və günlərin bir günü sən ürək xəstəyə tapıb öləcəksən. Amma öləndə qədər, o vaxta qədər hər şeyini alıb sən lütləyəcəklər. Ən yaxşı budur ki, elə bu başdan etiraz eləsən, qəbullanasan vəziyyətinə, gedib tövbə eləsən, günahları Allahdan bağışlanmasını istəyəsən, nəinki İləm Əliyevin bu alçaq sisteminin tələflərinə boyun əyəsən. Eləmə bu şeyləri. Azərbaycanda elə adam var ki, onun zavudunu alıblar, onun fabrikini alıblar, onun torpaqlarını alıblar. Bugün də o proses davam eləyir. Amma bir dövlət idarəsində, misal üçün, Fövqəli Hallar Nazirliyində. Bir əxlaqlı gədənin biri, bütün bir nazirliyi orada növbə qoyubsa, üzr istəyirəm hamınızdan. Bu nə deməkdir? Bu deməkdir ki, bu idarənin rəhbərinin burada barmağı var, razı iştirakı var, tapşırığı var, razılıq xəbəri var. Başqası mümkün deyil. Bu adam bunu təzə bir günə 5 gün eləməyibdir ki. 9 il bu iş davam edib, deyilənlərə görə. İndi yayılır məlumatı, düzdürmü? 9 il. Kəmrəddin Heydərov əgər bir nazir olaraq 9 il müddətində oturduğu binada baş verənlərdən xəbərsiz olubsa, bu adama 2 dənə qoyun tapşırmaq günahdır. Belə əxlaqsız gədələri bunlar hardan yığıblar? Öz adam birisi də qardaşlıq qohumdan nazirdir, kimdir torpaq
komutası Sədov kim olubdu? Və bu baş verənlərin səbəbi həm də dostlar, Azərbaycanın dövlət idarəçiliyindəki bugün tədbiq edilən metoddur. Azərbaycanda seçki yoxdur deyə bəzi adamlar uzun illər bir vəzifədə otururlar. Bu da şərait imkan yaradır ki, adamlar stabil cinayət əlaqəsi yaratsınlar, cinayət təşkilat formalaşsın, cəzasızlıq mühiti yaransın ölkədə. Və bütün bu şeylər əxlaqsız, mütləqə bunun başqa yolu yoxdur. Həyatın qanunu belədir. Pul yadınızda qalsın, vəzifə və cəzasızlıq mühiti. Gec-tez insanların hamısının, bizim hamımızın xislətində var. Allah bizi belə yaradı. Qadın düşünün, mal düşünün, pul düşünün, şöyle düşünün. Quranda var Allah bu yazıb ki, mən səni belə yaratdım ki, sənin imtihanı ağır olsun, sənin imtihanı çəkməsin bunlar elədim. Mən sənin xislətində bətninə, bu şəhvəti, bu mal hərisliyini, bu şöhrət pərəsliyi ona görə qoydum ki, sənin imtihanı çəkim. Al, Quranda var bu şeylər. Deməli, dediyim o şərtlər insanların içərisindəki bu heyvanistlərin, bu şəhvat hislərinin, bu mal, mülk düşkünlüyünün, şöhrə düşkünlüyünün, vəzifə hərisliyinin ortalığa çıxması üçün şərait yaradır. Adam gözəl bilir ki, bunun qardaşı, əmrisi filan yerdə nazirdir, əmrisi oğlu filan yerdə prokurordur, filan yerdə filan hakimdir, filan kəsdə oturur prezident aparatında. Bu, biz tabi bir şey olsa bunu qoruyacaqlar. Seçki meski yoxdur. Ölkədə seçki olsa dəyəsən vətənlər, bu vəzifələr ən azı 5 ildən bir dəyişsəydi, bu adamların özü xilası vardı. Bu yazıqlar, bədbaxların özlərini o barama qurdu kimi iləməliyə və ətrafı. Barama qurdu kimi elə sarıyıblar ki, onlar məhvə məhkumlar, xilaslar mümkün deyil. Hətta xilas olmağa cəhd eləmə imkanları belə yoxdur. Ona görə də bu hakimiyyətin əsən vətənlər islahat aparmasından, nə bilim, nəsə yenilik etməsindən danışma mənasız şeydir, dostlar. Heç kəs özünü aldatmasın. Ancaq mən istəyirəm, mənim xalqım bu günləri Kəmaləddin Heydərovun başlığı altında yeyilən pulların, sərvətin məbləğindən az da olsa bir təsəvvür yaransın başlarda ki, yeyilən məbləğ nə qədədir? Siz necə fikirləşirsiniz? Əgər 2300 dollar 100 bin dolların maşında, deyək ki, maldan dövlətin büdcəsinə 30-40 mində əbifəzə verilibsə, sizcə dövlətdən uğurlanan pul nə qədədir bu 30 ildə? 95-95-dən hesablayaq. 15 oradan, yox, 5 il oradan, 27 ildə. Aranızda riyazəti yaxşı bilən varsa, xarş edin mənə kömək edin, nə olar? Çox xarş edin sizdən. Görək, tapa bilədiyi bir şey. Bax, deməli, 100 minlik maldan 2500 yuvarlaq götürə bunları. Gedir dövlətə, 40 min, 30-40 mində gedir Əbu Fəzə, Kəmara Neynirə, İləm Əliyevə, Mehribana. 30 min. Bunu az götürək. 2500, 30 min. Neçə dəfə çoxdur sizə? 10 dəfə 25 min. Düzdü mü? 10 dəfə 25 min, ardasa 12 dəfə. Bir baxın. Deməli, bunların o katol deyirlər, qara pul. O şapqaç verirlər, nağdı pullar paylayırlar, Avropada 3 milyard ora, 5 milyard ora, Panama belə gəldi, falan şey belə getdi. Bunlar hamısı dövlətin büdcəsindən uğurlanan o nağdı pullardır. Bütün dünyanın əsləmətlərində bu pullan alırlar. Bir dənə Azərbaycan xalqına çörək vermək olmaz. Hamını yedirtməyəsən, yedirə bilərsən, amma 11 dəfə, 12 dəfə. Deməli, dostlar, mən misal üçün dedim ki, bir firma bir ayda əgər 3 dəfə, 4 dəfə 100 min dollarlıq mal gətsə, görün bu nə qədər pul verməlidir bir ayda. Axı, elə firma var ki, digəm adın işləyir.
Məsələn, tikinti sektorudur, ticarət sektorudur, un məmulatlarıdır, dərman sektorudur. Dayanmadan hər gün vaqon-vaqon gəlir. Yəni, bunlar hamısı gündəlik istehlak mallarıdır. Bu maşın deyil ki, deyəsən ki, bir maşın da aldı 100 dənə, gətirdi, bir də gözlədi, nə bilim, 5 ildən sonra, 10 ildən sonra 2 aydan, 3 aydan bir maşın gətirir. Elə sahələr var ki, gündəlik. Gətirmirsə, həmin gün riskoda problem yaranacaq. Geyimdir. Alt paltarları, nə bilim, kostüm, pencək, kostüm. Qadınların uşaq geyimləri, uşaq qidaları. Ümumiyyətlə, oturup hesablayanda Azərbaycanda nə qədər firma var? Baxın, neçə min firma var? Bu firmanı orta hesabından götürsən ki, ayda hərəsi, məsələn, 200 bin, 300 bin veribdir. Amma milyonlar verən var, ha? Mənə o iş adamı o qədər şeylər danışdı ki, mən dəhşətə gəldim. Mən bilirdim oğurluq var, mən bilirdim ki, xeyli oğurluq var. Mən bilirdim ki, xüsusi külli müddədə oğurluq var. Amma mən Qurban Məmmədli olaraq, hüquqşünas olaraq, oğurluğun o masşabını dərk eləmirdim. O boyda oğurluğu mən ağlıma gətirmirdim. Adam elə şeylər açdı dedi ki, bu dəhşətli bir şeydir. Millət niyə acından ölür? Niyə biz neft-qaz üzərində oturan, bu qədər zəngin təbii sərvətlər üzərində oturan bir millət bugün də olmalıyıq? Yaxşı, bu Kəmaləddin Heydərov uğurluq eləyəndə, gedib, məsələn, Qafqazda nə deyilir, hotel dikib. Hotel dikəndə, İləm Əliyev qanmırdı, başa düşmürdü ki, sorusun gəl, bu pul sən harada almışsan belə bala. Və yaxud da, mən adi bir şey deyim, mən bir iş aparırdım, bunu demişəm mən sizə bir dəfə, Gəncədə, Cavadxan 34, Gəncəlilər burada salamlayıram hamısın, orada mənim xeyli dostlarım var. Qohumlarım da var Gəncədə. İcra hakimiyyəti ilə üzbəyəz o küsə var ha. Məsələ tərəf gedən. Sol tərəfdə Cavadxan 34. Təzə bir indi ticarət mərkəzi var. Yəni işləməyən başlayıb artıq. Ticarət mərkəzin sağ tərəfində üzbəyəz duranda ticarət mərkəzinin sağ tərəfdə o yolun döndədə küncdə. Cavadxan 34. O ünvanda 5-7 mərtəbəli hotel nəsə tikiblər orada. Əvvəl onun tikəndə Elmar var idi, Vəliyev, Xanna Vəliyevin qardaşı. Mən məhkəmə aparanda Elmar xəbər göndərmişdi ki, oranı tikib xanıma. Sonradan aydın oldu ki, yalan deyir. Xanıma tikib onun arxasındakını ticarət mərkəzini. Böyük bir ticarət mərkəzidir. Gəncə budur, yazılır burada, sağ olsun. Mehribanım da, gəl, Gəncəm ol. Gəncə, adım o, Gəncəm ol qoyublar. Sağ tərəfindəki də mənim müdafiə elədiyim qadının şəxsi əmlakı söhdülər, pulun malını vermədilər, əvəzini vermədi. Xanlar Vəliyev, Elmar Vəliyev onun yerində özü üçün bir şey dikdi. Hotel nəmlə dikdi. Arxasındakı da mehribanındır. Soruşan olurmu ki, ay mehriban, sən bugünə də barmaq barmağa vurub. Əmək haqqı almışsan, haradasa ki, milyonlarla dəyər olan sən nə qədər obyektli olmalıdır. Bir dəfə bilirsiniz də, Paşa... Dədəsi Paşa adlardı onun adı. Paşayev, Ari Paşayev. Ari Paşayev dedi ki, nəvələrimə 5 milyard hədiyə eləmişəm. 5 milyard. Kisəçi oğlunun milyardları var. Azərbaycanın milyonçularının isə nəvəsi Sara xanım. Hacı Zənəbdin qızı acından öldü, diləndə öldü. Bu məmləkədə göydən od yağar. Bu belə gedə bilməz. Bu belə getməyəcəkdir. Tez-tez bəzi siyasətçilər çıxırlar. Bizim millət yaxşıdır, bizim millət bağışlamağa hazırdır. Bağışcan millətdir nədir? Ki, bəlkə belə deyirlər ki, bəlkə bunların insafa gedərlər, qorxurlar heç olmasa, indi duralar. Amma bir şey başa düşmürlər ki, bu rejim işğalçı rejimdir. Bu rejimin niyyəti səni tərk silah eləməkdir. Sərvət baxımından. Pul baxımınla. Ki, sənin heyin qalmasın, sənin gündəlik qarını doydurmaqla məşğul olasan. Düşünməyəsən. Əsr vətənlər, kim nə deyir desin? Düzdür, dünyada çox böyük alimlər, dahilər var ki, onlar yoxsulluq içində yaşayıblar. Bu demək deyil ki, yoxsulluq insanı ağıl eləyir.
Yoxsulluq insanı adına bir şair edir. Yoxsulluq adım. Qəti yemək şey yoxdur. Qəti. Sən xaricdə Avropada daha adamlar həm də varlı olurlar. Talantlı insanlar həm də varlı olurlar. O bizdə o şeyi aşılayıb da istədiyin vaxtından ki, güya kasıb olmalısan ki, dərdisində ölməlisən ki, sən şeir yazasan. Şeir yazma qabiliyyəti Allah verir insana. Onu varlığa da verir, kasıba da verir. Məsələn, Kemal Deyilir, həm şairdir, həm kompozitordur, həm bəstəkardır, həm dirijordur, həm maşallah, maşallah. Allah verir, böyük bir verici veribdir Kemal Deyilir. Hər şey var. Hətta bu adam o qədər qabiliyyətlidir ki, ölkədə Azərbaycan boyda bir piramida qurubdur. Monopoliya piramidası və quşuvala. Üzr istəyirəm hamınızdan. Bunu deməyə məcburam. Azərbaycanda Fövqəladə Hallar Naziri adı altında fahişəxana fəaliyyət göstərir. Mənzum maraqlıdır. Orada qadınları, qızları yoldan çıxama çıxarılan nəsillər, kişilər indi kəmanədə necə baxırlar? Və kəmanədə sizin namusunuzu istismar eləyib, sizin nakikimi oğraş eləyib, əkkilər. Başa düşürsünüz siz. O Fövqəladə Hallar Nazirində qızı, qadı, gəlin işlənlər var. Siz hansınızın təminatı var ki, sizin qızınız, qadınınız belə yola sürüklənməyib. Əsəl mətənlər, belə yaşama olmaz. Valla, belə yaşama olmaz. Mən şəxsən fikirləşirdim ki, Kemal adım bu gecə istifa verər. Bağışlayın, mən idarə edə bilməmişəm. Mən fikirləşirdim ki, Mehriban Əliyevə istifa verir bu gecə. Deyək ki, ay millət, bağışlayın. Mən qanmamışam, bacarmamışam, vice-prezident kimi pul almışam bu gecədən, Kemal adından ya başqalarından. Orada mənə arxanı olub, sökü dağıdıblar, hətta fahişəxana açıblar mənim dövlət orqanlarımda. Heç biri vecinə deyil. Nə Mehriban istifa verir, nə Kemal adı istifa verir, nə müdafiə naziri. Niyə? Çünki bunların hamısının başa əsən vətənlər İlham Əliyevə bağlıdır. Çünki bunların hamısı bir-birinin qarşısında gözü kölgəlidir. Tək bir yolu var bunun. Millət olaraq sən qalxıb ayağa, bu əxlaqsızlığa dur deməlisən. Süpürüb atmalısın tarixin zibilliyinə. Özün yenidən o simur quşu kimi közün külün altından qalxıb, yeni bir bayraq qaldırmalısın, yeni bir dövlət qurmalısın. Yoxsa bu gelişinə bizim dövlətimizi və gələcəyimizi xilas edə biləcək gənc nəsil də körlanacaqdır. Onsa körlüyüblə bir xeyli hissəsini. Bu, indi biz gənc nəsil deyəndə belə deyək də, 25-35-40 arası göyə nəzərdə tuturuq. Daha doğrusu, 25-35 arası tuturuq nəzərdə, ondan sonra orta nəsil gəlir. Sonra yaşlı rəsli gəlir. Axı, bu günləri Azərbaycanda elə bir situasiya yaradıblar ki, dövlət orqanları bütövlükdə dövlət özü bataqlıqdır. Bataqlıqda gül bitməz. Bir vedrə əsən vətənlər təmiz almaya, hələ mən demirəm, o qoxmuş almaya, saf almanın içində bir vedrə, bir dənə qoxmuş almaya, bir müddətdən sonra qoxacağımız. Düzdür yoxsa yox? Azərbaycan bir vedrə saf alma deyil. Azərbaycan bir vedrə üzr istəyəm hamınızdan, üfunət verən zibillikdir. Bura sən nə atsan bu çürüyüb dağıl məhv olacaq, xarab olacaq o. Nə atırsan at. Brilliant atsan dönüb orada çürüyəcək, korroziya uğrayacaq o. Niyə? Çünki belə bir mühit yaradır Azərbaycanda və bunun yaradıcısı başında İlham Əliyev, Tədəsi Heydariyev dururdu. Aşağıda da onu icra edənlər Kemaladdin Heydarov. Siz, mənim də əlim altında yoxdur o qadrları təqdim edəm sizə. Kemaladdin Heydarovun ilk dəfə yazı gəlirmi? Heydar Əliyevin sədirliyi ilə aparatda keçirilən iclasda tənbih olunması. Yazı gəlirmi? Aeroportda belə oldu, filan şey oldu. Deyir, güya hamı deyir ki, bax o və Heydar Əliyev bu dəqiqə çıxaracaqdır Kemaladdin həbs elətdirəcək. Yaza gəlirmi? Kemaladdin əsasə dodaqlar, əsasə titriyə titriyə cənab prezident belə olur. Yaza gəlir?
Bak Heydər ismi mahiyyət olur. Hamı elə gəlir ki, Heydər elə gör, nəsə obyektiv araşdırmağa çalışır, nəsə, yox, elə deyil. Heydər elə metodu belə idi. Adama öncə şərait yaradır, cinayətə bulaşsın. Diqqətən olaqasın, ha, bunu bilməlisiniz. Ehtiyatlı olmalısınız. Heç o bilə bundan sonra çorlanmayan nəsillər, mən sizə deyirəm, kimlər ki, potensial şantaj elə subyektləridir. Hər biriniz şantaj oluna bilərsiniz. İstəmizin şantaj olunasınız. Alçaldılarsınız, ailəriniz dağılsın, sizə əzid tapdalansın da mənə qulaq asın. Ölkədə ilk növbədə cinayət mühiti yaradılır. Sənə şərait yaradılır ki, sən cinayətə bulaşasan. Bir nəzarətsizlik var. Sənə bir xoş münasibət göstərdirir. Sənə elə gəlir ki, sən neyəsə edə bilərsən. Bu MTN-in, KGB-nin Moskvadan gələn təlimatdır dostlar. Sən başlayırsan, bir gün, iki gün, üç gün əlin bulaşır. Sənin xəbərin yoxdur ki, sən çəkdirir, Heydər Əliyev. Sən arvadını, qızını, ailəni, bütün işini hər yer çəkdirirlər. Elə ki, bulaşdığın cinayətə sənə bir hücum eləyir. Publik olaraq, iclasların birində. Sən orada bazar açmışsan. O nədir, elə gömlükdən, nə bilim, aeroportdan keçən adamla yoxluyursunuz. Saatın var, sən saatın nesədir, bir atı gördüm. Yazı yazır o söhbətdə. Ha, sən bilirsən ki, bura gələndə saatı gizlətmirsən. Həmin Heydər Əliyevdir. Hamı elə gəlir ki, bu dəqiqə atıb kəsəcəkdir. Məqsəd nədir? Məqsəd sabahdan o adama verilən tapışıqların sözsüz icrasını təmin etməkdir. Mən sizə bir misal deyəcəyim. İki misal, Naxçıvan təcrübəsindən. Deməli, 91-92-ci illərdə Heydər Əliyev Əzəmətəndə Naxçıvanın dədəsinin boxzanı kimi idarə edir. Elə bir şəxsi manıdır. Azərbaycana tabi deyil. Ayaz Mütəllibov saymır, tabi olmur. Ondan sonra Heydər Əliyev də tabi olmadı, saymadı. Və orada kadrları özü qoyur. Yəni, Bakının razıq olmadan, məlumat olmadan, razıq olmadan burada Fərədzadə qardaşımız bir şey yazır. Yazır Qurban bəy, siz qanunsuz hökuməti devirmənin əleyhinəsiz. Bu şərəfsizlər də öz xoşları ilə müsbətə doğru heç nə edən deyillər. Məhkəmə sistemi ilə korrupsiya məkanıdır. Tamamilə doğru. Əslən vətənlər, mən qanunsuz hakimiyyət dəyişəliyin təbii ki, əleyhinə. Daha doğrusu, mən hakimiyyətin qanunsuz yollarla dəyişməsin əleyhinə. Buna sizə etirazı var sizə? Amma axı sizə mən izə eləmişəm dəfələrini. Konstitusiyamızın 6-cı maddəsində nə deyilir? Deyilir ki, hakimiyyətin mənimsənilməsi bir nəfər tərəfindən, qrup tərəfindən və ya kimdə tərəfindənsə, hər hansı təşkilat tərəfindən. Hakimiyyətin mənimsənilməsi xalqa qarşı ən ağır cinayətdir. 54-cü maddədə konstitusiyamızda yazılır ki, hər bir vətəndaş belə hallarda üsyan etmək haqqına malikdir. Yəni, tək başına mübarizə aparmaq haqqına malikdir. Onun hüququdur. Narahat olmayın. Əgər Azərbaycan xalqı sabah, mən bilsəm ki, hazırdır öz qeyriyyətin namusunu qorumağa, kütləvi şəkildə, öz hakimiyyəti xilas eləməyə, onda hamur qalxacaq ayağa, o tamamilə qanunlu olacaq. Narahat olmayın siz. Konstitusiyamızı 6 və 54-cü maddəsini qulağınıza yazın, oxuyun. Qulağınızdan sırğa kimi asın. Qanunsuz, hakimiyyətin qanunsuz dəyişikliyi, devrişi 1993-cü ildə kim olur? 5 nəfər, 6 nəfər gədə, cinayətkar, narkoman, otur tankın üstündə, Sürəsyonov kimi. Bu yandan da Arif Rəhimzadənin təbliğatı ilə, oradan anlaşdırın, oradan kimlərin. Azərbaycan xalqıda 90% belə baxır. O xalq deyil ki, bu cinayətkar ünsürlərdir. Xalqın o prosesi heç bir aidəqsadı yoxdur. İndi bəzən danışanda dördüyündən gəncə cəmaatını qınayırlar. Gəncə cəmaatı bəyəm nə vaxt dəstək verdi şeyə, Sürət Sönovun qanun sərəkətini? Nə vaxt əvvəzə etsibək özü və tərəfdarları gəncə cəmaatına müradisə elədir ki, gəncələr, qalxın ayaq o alçaq küsur şahinliyən narkomanı dəsin. Nə vaxt elədi, heç vaxt. Heç vaxt eləmədilər. Pənəsiyyənin hakimiyyəti eləmək, şeydə elə
Ağırlar adım adım getiriverirler. Moskvanın tələbiyle. Süleyman Əkbər bəs nə deyir? Süleyman Əkbər deyir ki, mən Əfəz Elçi bəy dedim ki, ay ki, bu İsa Qəmbər, Fənasöy'e agentdirlər. Bunların əliyle sən milli dövlət qura bilməzsən, sən demokratiya qura bilməzsən. Aydındır. Gəncə cəmaata nə vaxt müraciət elədilər ki, qalxın ayağa, dövləti qoruyun. Ya Bakılılara nə vaxt müraciət olun? Azərbaycan xalqı kim müraciət elədi? Heç vaxt. Və o qrup ki, var 4.93-cü ildə silahlı dövlət sevişini hakimiyyəti zəbt elədi, qanun hərəkəti idi. O hakimiyyətin əsasında biləsiniz. Gecik və tezi var. Bu şeyde belə qalmayacaqdır. Necə ki, Türkiyədə 20-30 ildən sonra o dövlət çevrişlərinə təzədən qiymət verilir. Mühakimə olunurlar. Necə ki, 94 yaşlı Pinochet arabada yatırıldı məhkəməyə. Narahat ola biləməyin. Heydər evində qəbri söküləcək, sümüklərini çadacaq, kireyləyəcək, birbirinə qoyacaq müttəhimlər küsünə ki, ey, filan filan. Sən o vaxtı balçaqlıq eləmirsən. Narahat ola biləməyin. Hamısı bir durmalı məhkəmə qarşısında. Ona görə də hakimiyyətin qanunsuz üsullarla dəyişdirilməsi başqa şeydir. Mənim dediyim başqa şeydir, sən vətənlər. Mən deyirəm ki, xalq başa düşməlidir ki, onun hakimiyyəti mənimsənilib. 6-cı maddə. Bu ən ağır cinayətdir. Buna qarşı da 54-cü maddəyə görə hər Azərbaycan vətəndaşının üsyan etmək, tək başda mübarizə aparmaq haqqı var. İndi mən tək başına aparmıram mübarizəni. Tək-tək mübarizə aparan adamla gəlirlər küçüyə, bir meydana, bir yerə. Olur xalq hərəkatı. O tamamilə qanunlu bir şeydir, dostlar. Qayıdaq biz Kəmalədin məsələsinə. Dövlətdən uğurlanan milyardlara. Elə bir sistem qurulur ki, ölkədə, dedim bayaq, bütün iş adamları zorən cinayətkar ediliblər. Ona görə o qardaş mənə o gün necə elədi ki, çoxu qorxur, danışmağa qorxurlar. Mən dedim, axı, əbəz həbs olunuqda, geçsinlər, bəs müsabiyyə ifadə versinlər ki, kimdən nə qədər alıbırlar, neyini eləyiblər. Deyir, qurban bəzi, biz əminsiniz ki, eləməliyə, güya haqqı bərpə eləmək üçün bunu eləyib. Deyək ki, kəmi getir, biz durduq Əbəfəzin üzrünə ki, mən kafe metlar gətirəndə sən məndən bu qədər pul almışsan. Maşımı saxlamışsan, İran gömrüyündə aylarından, günlərindən 27 min sən məndən pul götürdün. Bu bir də 40 min pul götürdün. Bir də bir maşınla. Sonra nə olacaq ki? Bu Əbəfəz o pulu təkibi özü yeməyibdir ki. O pulu para verib Kəmalədinə. Deyirəm, bəli. Deyirəm, Kəmalədinə sabah çağırdılar. Deyirlər ki, qədəş, qoydu sən pul uğurlamışsan. Əbəfəz deyirəm, sənə verib, hanı bunlar? O da deyirəm ki, bu deyirəm, mən yazmışam, çəyinmişam, deyirəm, videolar, gələb, buyurun. Uşaq deyil ki, Kəmalədin, yəqin videoları yerləşdirdi, xaricdir orada, burada. Taraf çıxacaq ortalığa ki, bir ton, iki ton Mehirvana, bir ton İlham Əliyevin tapışıqına, Moskvada qızın hansısa probleminə, bir ton Fransada kiməsə, ton ha, belə milyon dollarca diyor, tonlarla, kilolarla, ki, pul gedir. Deyir, nə oldu, kim orada cavab verir ki? Siz orada inanırsınız, deyirdi oradan da, ki, bu da haqqı, dövləti xilas eləmək üçün bunu eləyirlər. Və dərd bundadır. Amma iş adamları narahat olmasınlar. İnşallah bir gün gələcək. Sizin pullarınız sizə geri qaytarılacaq. Təbii ki, dövlətin vergisi çıxıldıqdan sonra. Bu adamların o qədər sərvətləri var ki, əsas vətənlər. Məsələn, Kəmalədinin mənə göndərmişdilər o satışa qoyulan əmlakların siyasi, neçə dənə hotel, neçə dənə yaşayış, məskənləri, nə qədər, nə qədər. Çox maraqlıdır. Olsun, mən vəkil olmuşam, mənim bir mənzilim, bir obyektim olub. Uşaqlarımı hərəsində bir dənə ev almışam. Özdə gecə gündüz çalışmışam mən. 1982-də daxil olmuşam universitetə, 87-də qutarmışam. 87-də mənim, nə bilim, istirahatım dedim, belə şey olmayıbdır. Deyirlər, ofisqa çıxıları, cəmaat illə bir dəfə. Mən ömür boyu şey görməmişəm. İşləmişəm mən, bu gündə necə 5 ildir fazlası işləyirəm. Nətər o ki, mənim deməli bir də evi söküb qoyulda yerə, amma Kəmalədindən soruşan yoxdur ki, bu Mehribandan soruşan yoxdur ki, avala, sən bu milyardların haradandır belə? Mehriban Əliyeva, sən və sənin qızların, sənin övlatların bu günə qədər, o qaynatan demişkən, barmaq barmağı harada vurub, bunu haradan qazanmışsınız? Əsən vətənlər, siz bilirsiniz bu haradan qazandığı pulları.
Mehriban Elvan milyarderlerdendi. Ben bir defa bir müəllim şey yapardım. Dəvətçi Şabran deyilsin rayonundan idi. Təhsil Nazirliyindən bir bağlı problem var idi. Araşdırma nəticəsində aydın oldu ki, rayonda bütün müəllimlərin əmək haqqından 1% pul tuturlar. Müdafiə fondu ilə gibi fonddur. Dedim, bu nə fonddur? Aydın oldu ki, sən demə, İlham Əliyev, Heydər Əliyev fondudur. Müəllimlərdən pul tuturlar. Ucdan tutma. Siz əsasən vətəndə bugünə qədər görmüşsünüz, eşmişsiniz ki, Heydər Əliyev fondu hesabat verir bir öz fəaliyyətinə, maliyyə hesabatı vəzifəsidir. Bütün fondlar hesabat verməlidir ki, nə qədər pul daxılıb, haradan daxılıb, hara xərclənibdir. Bu da dədəsin pulu deyil ki, Heydər Əliyev fondu, əsasən vətənlər, Azərbaycan xalqına məxsus fonddur. Bizim millətin pulu ilə, uğurlu pullarla formalaşan fonddur. Bu Mehriban Əliyevanın dədəsin deyil ki, bu Şuşanın yetim evindən gətirməyib, Mehriban xan Əliyeva bunu. Ya o dədəsi Arifdir, nədir o Paşayev? Dədəsi Arif Paşayevin dədəsi ya babası kapitalist milyonçu olmuyor be. Haradan o pullar? Xəbəriniz var yoxsa yox? Hesablaya bildiniz mi? Sizcə nə qədər pul uğurlanıb bu gün nə qədər? Bu puldan Kəmarəddin Heydər o nə qədər qalıb? Mehriban nə qədər yeyib bundan? İlham Əliyev nə qədər yeyib? Burada yazdılar ki, məhv olsun Heydər fondu. Yox, yox, Heydər fondu məhv olmasın. Niyə məhv olsun ki? Orada narahat olmayın. Bunlar nə qədər yeyilə yesinlər, əsən vətəndə? Bunların bir qarını var. Bir qarınları var. O deyəsən, fizikada belə bir şey var da, enerjinin itməməsi qanunu. Enerji itmir, bir haldan başqasından keçir. Bu da burada pul uğurluyub, yəqin indi xaricdar da ad alıblar, nəvnun zavud alıblar, fabrik alıblar, hansısa böyük məhsələrini, aksiyalarını alıblar, narahat olmuyor. Azərbaycanda xalq iradəsində sövkənən hakimiyyət formalaşan kimi, onların hamısını bir-bir tabu otağa çıxardacaq, heç narahat olmuyor. Ancaq mən bugün verişimizin birinci hissəsini bura qədər dediklərimi yekunlaşdırıb, istəyirəm belə bir qənaətimi sizdən bölüşəm. Sizcə son illər, bu son 27-28 ildə baş verən monopoliyadır, korrupsiyadır, rüşvətdir, xüsusilə Kəmarəddin Heydərovun rəhbərlik etdiyi ancaq sistemdədir, mən başqalarını demirəm. Vergidir, Fövqəladə Hallar Nazirliyidir. Bir arada deyəsən, üzr istəyirəm, gömrükdür, Fövqəladə Hallar Nazirliyidir. Bir arada deyəsən, vergi ilə Fazil Məmməd o deyəsən, o da, nə bilim, orada dənsə bir əxlaqsızlıq yolundan keçirmişlərlə, oran da himayə edirdi. Bu üç təşkilatdakı fəaliyyətinə görə, bu 28 ildə və Fövqəladə Hallar Nazirliyin binasında əxlaqsızlıq yuvası qurduğuna görə, Kəmarəddin Heydərov, sizcə, ən az istifa verib, sonra da həbs olunmalıdır, yoxsa yox. Xarş edirəm, mamma öz fikrimi bildirsin. Biz sonra keçəcəyik ikinci məsələyə. Siz fikrinizi bildirin, xarş edirəm, lütfən. Burada Əbdüləliyev yazı ki, hə. Mətləb ki, yazıb, bəli. Mən nəzarətçilərdən xarş edirəm, bu rəyləri ekrana verin. Hamı ən azı bilsinlər, ictimai rəyi biz yaddaşda saxlaya bilək. Dostlar, xarş edirəm, fikrinizi bildirin. Yusif İsevə tutulmalıdır. Mütləq. Kəmarədin çoxdan həbs olunmalı, Kirov yazı, dam doğru. Norma prezident olsa, təbii, burada yazırlar elinlər. Dostlar, görürsünüz, hamı yazır ki, bəli. Kəmarədin Heydarı və Əsən Vətənlər ən azı. Son 3-4 gündə yayılan ki, bu kasetləri var, əxlaqsızlıq yuvası ilə bağlı.
mütləq iştəfə verməlidir. Bunun başqa bir yolu yoxdur. Əgər kişidə bir abır həyə varsa, onda bir məmur, mən necə deyim, bir əxlaqı varsa, dövlət ərkanına layiq olan nədir? İştəfə vermək. Dərhal, bu gecə nazı iştəfə verməlidir ki, əşi, mən badarmadım da nəzarət edə bilməmişəm. Başın qatışıbdır iyləməyə haradasa, ya vurmağa, ya qumara başım qatışıb iləməliyivlə, buraxmışam başlı başına, belənsə o önündən çıxır. Dostlar, tək bu sahə deyil ki, biz bütün bu sahələri bir-birisi araşdıracaq. Fövqəladə Hallar Nazirliyinin əsasən vətənində bir də vaxtın gəlir, mənim müəssisəmə gəlib vaxtı ilə. Ki, sən burada yanğından muhafizə nə eləməlisən, nə eləməlisən, ya sən buranı şey eləməlisən, nə də deyil ona, soğutalama alsan. Elə bir dədəsin malı ki, mütləq soğutalama alsan filan firmada. Bu həmin Kemal adında. Şu düşmədim. Bu dövləti mən qurmuşam, ey. Bu dövləti sən qurubsan. Bu dövləti Azərbaycan xalq qurub. Bu dövləti əsən vətənlər. Kasıb, yazıb, bədbaxt insanlar qurub, ey. Bu dövləti quranlar, bu dövlətin müstəqilliyi uğrunda can qoyanlar, hamısı sürgündə, təqibdə, məhbəslərdə öldürlər, qəribçilikdə öldürlər, bugün acından ölürlər, işsizlikdən alçaldıb ölürlər. Müstəqilin əleyhində olan bu gədələr gəlib hakimini zəbd ediblər, Heydərovun başlığı altında bu günə qədər söküb dağıdırlar. Kəmaləddin Heydərov hansı mənə haqqına bu illər ərzində oturmalıdır belə bir vəzifədə? Və ya Mehriban Əliyeva hansı haqqına belə həyat keçirməlidir? Bu müstəqillik uğrunda bu adamlar, dədə bala, Heydər Əliyev, oğlu nə iş görüblər bu günə qədər ki, bunlar bu millətin Səfasını çəkir millət, səfasını çəkir yaramaz adamlar. Niyə? Hamı burada yazır ki, asılmalıdır, parçadık olunmalıdır, buyurun. Bəli, bu da ictimai rəy. Dostlar, biz verişimizin ikinci hissəsində, mən bayaq sizə söz vermişdim ki, bunu təqdim edəcəyim. Olduqca maraqlı bir mətbuat konferansı keçirilibdir. İcazənizlə bu mətbuat konferansından müəyyən kadrları təqdim edeyim. Olar mı? Mənim dəvətimə gəldiyinizə görə siz öz minnətdarımı bildirirəm. Şəhidlərimizin... Öncə xahiş edirəm, dostlar, paylaşın. Mümkün qədər çox paylaşın. Hal-hazırda bizdə YouTube-da 3535 nəfər baxır. Facebook-da və başqa 6 sosial şəbəkədə üst-üstə 8-9 min təqribən IP-dən giriş var. Bu da 45-50 min canlı adamın, ən azı 50 min adamın dinləməsi deməkdir. Mən hər birinizə minnətdaram. Təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bu qızıl vaxtınızı məhz bizə ehtibar edirsiniz. Bunu mən sizin hər biriniz tərəfindən çox böyük hürmət və diqqət kimi qəbul edirəm. Hər birinizə təşəkkürümü bildirirəm. Əsəm vətənlər, paylaşın, bəyənin və bizə maddi yardım göstərməyi unutmayın. Azəfirdim TV yalnız xalqın dəstəyi və maddi yardım hesabına fəaliyyət göstərən bəlkə də tək TV-dir, onu biləsiniz. Allah hər şeyə şahiddir. Allah hər şeyi görür və bilir. Kimin zibindədir? Hansı televiziyanı kim dindir, danışdırır, kim hara qədər danışa bilir, hamısınız görürsünüz. Ona görə də hamımızdan xarş edirəm, bəyənin, paylaşın və xüsusilə də lütfən abunəni gəlin birə sürətləndirək ki, yüzümünə çatda çox maraqlıdır Azərbaycanda. Valla, elə kanallar mən görürəm, 200-500 min abunəsi, amma bizim bəlkə də fəaliyyətimiz xalq bəyən bir bilmirəm, valla, heç də anlamıram. Ruh qarşısında baş əyib. Allah hamısına rəhmət eləsin deyirəm. Bütün qazilərimizə Allah şəfasını versin. Allah hər zaman millətimizə kömək olsun. Mən hərbi kişiyəm. Millətimi, dövlətimi sevirəm. Ali başkomandanıma bağlıyam. Özüm haqqında sizə qısa məlumat verim. 1968-ci ildə Tərtər rayonunun Qapanlı kəndindən anadan olmuş. 1985-ci ildə
Bakı Aliyevun Qoşun Komandırlar Məktəbinə qəbul olub. 1989-cu ildə həmin məktəbi bitirmişim. 1989-1992-ci ilin fevral ayına kimi Sovetlər ordusunda xidmət etmişim. Baş leytinant hərbi rütbəsini vaxtından əvvəl Sovetlər ordusuna layiq bilinmişəm, təltif olmuşum. 1992-ci ilin mart ayından Azərbaycan ordusunda xidmət edirəm. Döyüş bölgələrində aşağıdakı vəzifələrdə xidmət eləmişəm. Bölük komandiri, tabor komandirinin müavini, tabor komandiri, briqada komandiri vəzifələrində xidmət etmişəm. Arxa cəbhədə korpus komandirinin maddi texniki təminat üzrə müavini, elmi təhqiqatlar idarəsində şöbə rəisi, hərbi təhsil idarəsində şöbə rəisi, hərbi təhsil idarəsində idarə rəisinin müavini, döyüş hazırlığı idarəsi rəisinin vəzifəsinin icraçısı, son vəzifəm Milli Müdafiə Universiteti rektorunun tədris işləri üzrə müavini olub. Burada Seymur bəy adlı tamaşaçımız yazır ki, Qurban bəy, Abid Qafarovdan ötürü narahatlıq, bir məlumat verin. Abid bəyin salamı var. Abid bəyin sağlamlığı, xüsusda ruhu cabaca yerindədir. 1992-ci ildən 94-cü ilə qədər döyüşlərdə iştirak etmişəm. Dəfələrlə yaralanmışam. Tabor qarşısında qoyulan tapşırıqları layiqincə yerinə yetirdiyinə görə ulu öndərimiz rəhmətli Heydər Əliyev mənim taborumu ziyarət edib. Mənə mayor rütbəsini vaxtından əvvəl layiq bilib və təltif edib. Dostlar, bu təbii bir şey. Ulu öndərimiz Heydər Əliyev tərəfindən döyüş tapşırıqları. Bu təbii şeydir. İnsan özünü təqdim edir. Burada mən görürəm bəzi yazanları. Bu B tərəfi deyil, dostlar. Bu haqlıdır. Yıldırım Məmmədov polkovnik çox düz edir. Özünü təqdim edir. Öz keçmiş hərbi keçdiyi yolu, hərbi yolu xalqa çatdırır ki, yəni eşidənlər bilsinlər ki, bu adi sıradan bir adam deyil. Və açıq mən sizə deyim, bu günləri iki polkovnikin bir mətbuat konfransında iştirakı olduqca ciddi bir hadisədir. Mən sizə deyədim ki, Azərbaycan ordusunun tarixində ciddi bir hadisədir. Bu dəyərləndirilməlidir. Və zabitlərimiz mütləq dəstəklənməlidirlər xalq tərəfindən. Bizim indi son efirlərdə bilirsiniz, tərtər hadisələri ilə bağlı Elnur Məmmədovun haqqında müəyyən fikir ziddiyyətləri yarandı, fikirlər oldu. İndi bu məsələyə də aydına gətirəcəkdir cənab polkovnik. Hər halda gəlin deyirəm, dünən sırağa gün, nə bilim, 5 il bundan qabaq nə baş verməsindən asılı olmayaraq, bu günləri əgər zabitlərimiz çıxıb oradakı nöqsandan danışırlarsa, Zakir Həsənov kimi bir yaramaz müdafiə nazirinin fəaliyyəti ilə bağlı ifşa edici materiallar, məlumatlar verirlərsə, dəstəkləmək lazımdır. Xahiş edirəm, bəyənin paylaşın. Lütfən. Planını layiqincə yerinə yetirdiyimə görə, hərbi xidmətlərə görə medalla təltif olmuşam, onun tərəfindən təqdim olunub. Vətən müharibəsi iştirakçıyam. Vətən müharibəsi dövründə General Leytinant Heydər Piriyevin başçılığı altında Füzuli rayonuna ermənilər tərəfdən olan əks hücumun qarşısının alınmasında fəal iştirak etmişim. General Polkovnik Kərim Vəliyevin rəhbərliyi altında Xocavənd istiqamətində bir gün əvvəl verilən tapşırığı yerinə yetirə bilməyən, ərazini tanımayan, tabiçiliyimdə olmayan şəxsi heyətlə Bənd rayonunun düşməndən azad olunması ilə əlaqədar indiki müdafiə nazirimiz General Polkovnik Zakir Həsənova müraciət etmişəm. İki tabor istəmişəm ondan. Verin, Xocavənd azad idi. Əfsuslar olsun ki, o taborlar mənə verilmir. Mənim iki övladım var. Oğlan övladım. Allah sağ ol. Hər ikisi zabitdir.
bu millətə, bu vətənə, bu millət Ali Başkomandana xidmət edir. Hər ikisi vətən müharibəsində iştirak edir. Hər ikisi yaralanıb. Böyük oğlum vətən müharibəsində yaxşı tərəfə fərqləndiyinə görə Ali Başkomandanımız İlham Əliyev tərəfindən 3-cü dərəcəli Rəşadət ordeni ilə mükafatlandırılıb. Nazirimiz çox sağ olsun, üzü ağ olsun. Mən Cənab Ali Başkomandana müraciət etdiyimə görə oğlum haqqında araşdırma başladım. Mən bu barədə yəqin ki, sizdə məlumat var. Cənab Nazirə bundan əlaqədar müraciət eləmişdim və bütün saytlara, kanallara göndərmişdim. İndi bu mənim ailəm. Dostlar, mən deyim ki, xüsusilə də istəyirəm buradan bu mesajı verən bizim zabit qardaşlarımıza, bu cür xidmətdar olanlar. Azərbaycan ordusunun gələcəyi məhz bu efirdə gördüyünüz və görmədiyiniz zabitlərin əlində olacaq. Biz gedib generallarımızı Marsdan, Ermənistanın gətirəsi deyilik. Ona görə də cənab zabitlər, biraz fəal olun, mövqe bildirin, xalqı tanısın. Ki, sabah hər hansı bir vəzifəsi təyin olunanda, sən maddə deməsin, ya bu kimdir, göydən düşdü. Və sən bu günləri, ən azı Elnur Məhmədov kimi, o bir polkovnik qardaşımız kimi, orduda olan nöqsanlara qarşı bugün etiraz edə bilmirsənsə, necə ki, tər-tər cinayət törədilənə sustunuz, sənə şəxsiyyət deyib, heç kəs məsul vəzifə qoymaz. Şəxsən sabah mən Azərbaycan prezidenti olsam, dünyasında susan, haqsızlığa, qanunsuzluğa susan bir adamı, zabiti məsul vəzifə qoymaram. Çünki şəxsiyyət yoxdur adamın. Danışın, xahiş edirəm. Danışın. Etirazınızı bildirin. Çıxın ən azı Elnur Məhmədov dəstək verin heç olmasa. Bu mənim. Sizin də gözünüzün qabağındayım. Nə heç kəsdən qaçmıram, nə gizlənmirəm, nə Zakir Həsənov kimi aylarla qəbuluna düşməyə əziyyət çəkmək lazımdır. İndi mən qısa Zakir Həsənov haqqında sizə məlumat verəcəm. Gözəldir. Onu Ali Başkomandanımız etibar edir. O vəzifəni verib. Niyə? Ordunu təmin edəsin. Ordunu gücləndirsin. O da niyə niyib? Prezidentimizə, Ali Başkomandanımıza yalan məlumatlar ötürür. Ali Başkomandana, dövlətə, millətə bağlı olan zabitləri qəsdən. Birin xəstə adıyla, birin nə adıyla, nə adıyla şərləyərək orduda generallardan başlayın, polkovniklərdən başlayın, üz aşağı kiçik zabitlərə düşün. Nə qədər adam Ali Başkomandana, bu dövlətə, bu millətə bağlılığını daha çox hiss etdirirsə, bu adam bunların ordudan xaric olunması ilə məşğuldur. Amma bu proses təzə başlamayıb. Elnur Məmmədovun dediyi bu proses təzə başlamayıb. Polad Həşimov əsasən vətənlər 2017-ci ildə erməni işləməkdə ittiham eləyib öldürmək üçün Pərviz Pirməmmədova ağla gəlməz işkəndələr veriblər. Yaxşı Pərviz dözüb. O da polkovniki buradan da salamlayıram. Yaxşı bu Pirməmmədov dözməyib. Başqaları kimi dursaydı Polad Həşimovun üzünə ona nə baş verəcəkdi? Yəni demək istəyirəm ki, o proses Zakir Həsənovun, Nəzmədin Sadıqovun milli qüvvələrin sıradan çıxarılması ilə bağlı apadığı işlər təzə deyil, ha? Onun başında həm də Xanlar Vəliyevdi, yəni 2005-ci ildə. İzləyin. Valla, mən bir də deyirəm, yerinə gətirdiyi adamlar, o çıxarılanların, o köynələrdən bircə belə ləyəqət göstün olsa, bircə belə qabiliyyətli, bacarıqlı olsa, mən onun əlindən öpərəm. Növbəti çıxışlarımda mən sizə məlumat verəcəm. Onun gətirdiyi zabitlərdi, Cənab Ali Başkomandanımızı alladıb general rütbəsi verdiyi adamlardı. Hansı kələtdən o tərəfə keçməyiblər. Azərbaycan Respublikasının dövlət sərhədi hardan keçir bilmirlər. İndi keçək Zakir Həsənovun ailəsinə. Mən nə yalan deyirəmsə, Zakir Həsənov götürsün,
Məni versin məhkəməyə. Qanuni formada mənə qarşı qoy ölçü götürülsün. Bir məqamə onun ailəsi haqqında danışmamış sizin nəzərinizə çatdırmaq istəyirəm ki, Zakir Həsənov mənim haqqımda 4 bənd məlumat yayıb. Mətbuat açıqlaması verib, səhv eləmirəmsə ayın 11-i. O 4 bəndin 4-ü də yalandır. Bəli, baba avqust ayının 11-də açıqlama verib, 4 bənd o boyda nazirliyi yığıb, bir dənə polkovniki susturmaq üçün bəyanat yayıb. 4 bəndin 4-ü də yalandır. Bu bəndlərin yalan olduğunu sübuta yetirmək üçün, onu məcbur eləmək üçün ona qarşı ölçü götürülsün. Azərbaycan hüquq dövlətidir. Mən məhkəmələrə müraciət eləməyə hazırlaşıram. Hər bir faktla əlaqədar da nə qədər deyirsəniz əlimdə material var. Onları hamısını sizin vasitənizlə Cənab Ali Başkomandanımıza məruz eləyəcəm. Çox gözəl şey. Zakir Həsənovun ailəsi 4 qardaşdan ibarətdirlər. 4-ü də hərbiçidir. Mən sizə dedim, hardan xidmətə başlamışam, harda olmuşam, nə tər olur. Var verin Zakir Həsənova. Görün Zakir Həsənov kimdir, baxın. 4 qardaşdan hansı biri isə Ələtdən o tərəfə, döyüş bölgəsi istiqamətinə, döyüş bölgəsi istiqamətinə, vankamata yox, sərhət qoşunlarına yox, gediblər ya getməyiblər. Hansı biri isə torpaqlarımız işğal altında olan dövrdə hər hansı döyüş bölgəsində bir əməliyyat keçirdiblər, bir tədbir görüblər, bir iştirak ediblər ya yox. Bu qardaşlar hamısı gizləniblər burada kölgədə, onu bunun qanadının altında, ancaq vəzifə gidiblər, ancaq kreslo gidiblər. Ondan əlaqədar məndə məlumatlar çoxdur, amma indi hələ açıqlamaq istəmirəm. Mən mərhələli şəkildə bu barədə Ali Başkomandanımıza, Cənab İlham Əliyev cənablarına mən yazılı surətdə vermişəm bir qismini. Bir qismini barədə də mərhələli şəkildə sizin vasitənizlə mən cənab prezidentimizə məruz eləyəcəm. Zakir Həsənovun qardaşların dedim, indi keçək özünə. Zakir Həsənovun bir oğlu var, kadr zabitdir. Bir soruşun media vasitəsilə, gəl kişi, sən bu millətini sevirsənsə, bu dövlətini sevirsənsə, sənin bu oğlun hardadır? Hansı döyüş bölgəsində olub? Hansı döyüş tapşırığı yerinə yetirib? Vətən müharibəsində Zakir Həsənovun nəslindən nə qədər adam iştirak eləyib, nə qədər yaralanıb, nə qədər kontuziyalı? Bu adam Elnur Məmmədovu güdür. Elnur Məmmədovu nəyə güdürsən, bədbəd. Elnur Məmmədovun nəyi var ortalıqdadır. Mən xəstəliyimlə əlaqədar kişinin oğlu açıqlamayayım. Əgər kişisənsə, ləyaqətin varsa, bacananın da xəstəliyini açıqla. Kişisənsə, ləyaqətin varsa demək o deməkdir ki, Azərbaycan vətəndə. Yəni, sənin kişiliyin yoxdur eləməsən bu şey, ləyaqətin yoxdur. Düzdür mü? Təhqirdir mi? Təhqirdir. Amma dediyi həqiqət daxı, Zakir Həsənovun doğrudan ləyaqəti kişiliyi yoxdur. Kişili ləyaqəti olan Müdafiə Nazirinin tabiəsində olan minlərlə əsgəri zorlayıb döyüb öldürərlər. Yox, Elnur Məmməd tamamilə doğru deyir. Sən bacanan da xəstədir, hansı ki general eləmsən. Məndən də ağır xəstədir, onu niyə tərxis eləmirsən? Açıqladı, mənim xəstəliyimi açıqladığım kimi, mən xəstəliyimlə xəcalət çəkmirəm. Mən o xəstəliyi orada-burada sülənəndə, gizlənəndə tapmamışam. Bu orduda vəzifə borcumu yerinə yetirəndə tapmışam. Utanıb ölmürsən sən, adamın xəstəliyini durub Respublikaya car vura, hə, nə olacaq, ondan Elnur Məmmədov kiminsə gözündən düşəcək? Yox, Elnur Məmmədov gözdən düşməyəcək. Sən çaldırsan bu cür hərəkətlərinlə, cənab general polkovnik. O boyda naziri hamısı sənin əlinin altındadır. Heç olmasa bir açıqlama eləyəndə, ay bədbəxt uşaqları, bir yığılın, bir səbəb tapın, bir fark görsədin. Bunu eləyin də, heç olmasa özünüzün aciz, bacarıqsız, qabiliyyətsiz olduğunuzu
Respublika görsətməyin, onsa mən ifşa eləyəcəm. Amma siz özünüz görsətməyin də. Bu son zamanlar hansı ki mən deməli bir ay yarım çaya yaxındır ki, bu cənab nazirin qəbuluna düşə bilmirəm. Bir dəqiqə mən üzr istəyirəm. Bizim çox hörmətli dostlarımızdan biri, bayaqları dostlar, mən o dedim sizə, Kemaleddin Heydarov'un Heydar Əliyevindən iclası. Gömrük hizmet. Bir dəqiqə. Bir dəqiqə. Sağ olsunlar, onu göndəriblər. Göndəriblər mənə. Zən giləmin, xahiş edirəm. Dostlar, diqqətlə baxın, bayaq dediyim iclas var da. Onu mənə dostlar sağ olsunlar, dərhal göndərdilər. Baxaq görək, orada söhbət nədən gedir? Kemaleddin Heydarov və Heydar Əliyevin söhbəti, baxın. Çox xahişən paylaşın, bunlar qızıl xadırlardır bunlar. Danılmaz həqiqətdir ki, sizin müdrik siyasətiniz, yüksək dövlətçilik maharətiniz və sarsılmaz qətiyyətiniz sayəsində Azərbaycan dövlətçiliyi xaos... Mən yaltaqlıqla başlamarsan, o vaxtı çıxışın strukturu belə olmalı. Öncə yaltaqlıq. Danılmaz təhlükəsindən qurtarmış. Onun nüfuzu yüksəlmiş və haqq işi dönən... Bunlar lazım deyil, bu siyasi sözlər bizə lazım deyil. Burada siyasi bir müzakirə aparılır. Nə qutarıb, nə qutarıb. Cənab prezident. Konkret məsələ burada işdən ötürü çağırırsan. Başa düşürsünüz. Bu Heydar Əliyevin metodu buydu bax. Bu kadrı görəndə hamı dedi ki, getdi Heydar, Kemaleddin getdi. Məqsəd başqa şeydi. Xox gəlib xərazın məbləğini artırmaq. Ayda bu qədər verəcəksən. Get, maraqlan görə uşağın nə problemi var Moskvada? İlham Əliyevin. Bayaq misal deyəcəkdim. Mən əslində mövzu düşdü ortalığı. Naxçıvanda baş verən iki hadisə ilə bağlı. Bir dəqiqə, baxın, bu sujətdə deyəcəm onu. Cavab verəsiniz. Cahangir Əsgərovun bayaq dediyi bu gömrük orqanlarının işində nöqsanlardan danışdı. Bəli, onun danışdıqlarında bəzi həqiqətlər var, amma bunlar tək hallardır ki, bunları da qarşısını almağa çalışırıq. Çünki orada danışılan X-ray-lərin hamısının bir yerdə açılmaması məsələsi tam həqiqətə uyğun deyil. Çünki orada sərnişinlərin, yəni üst-üstə düşən bəzi reyslərin olmasından asılı olaraq orada mövcud olan tərəfimizdən Amerika Birləşmiş Ştatlarından alıb gətirilən yeni X-ray aparatları qoyulmuşdur. Sərnişinlərin hava limanına başqa ölkələrdən gələrkən daxil olması məsələsində isə bagaj bizdə tam ayrı istiqamətdə yük şöbəsinə gedib, əl bagajları isə bunlar bizim qanunda elə bir şey göstərilməyib ki, bütün vətəndaşlar yoxlanılmalıdırlar. Niyə yoxluyursunuz? Cənab prezident, biz bütün vətəndaşları yoxlamırıq, ancaq şübhəli şəxsləri. Necə deyir, hamısı yoxluyursunuz? Xeyr, cənab prezident. Dostlar, bir baxın, hamı yoxlanılır, Kemaleddin yalan deyir. Heydar Əliyev də gözəl bilir ki, Kemaleddin yalan deyir. Bir oyuna baxın siz, güya ki, Heydar Əliyev hücum eləyir. Kemaleddin uzğunur, öz itiribdir. Xalq deyir ki, getdi ya Kemaleddin. Ama niyyət başqa şeydir, izləyin. Bir balaca, yəqin ki, səhv məlumatı ki, biz bütün vətəndaşları orada yoxlamaq. Çünki bu bizim rəqəmlərimizdən də görünür ki, əgər biz onların hamısını yoxlasaq, orada çox böyük bir xaos yaranar və onların... Elə xaos var da orada. Elə xaosa görə mən sizi bura çağırmışım. Bəli, cənab. Xaos olmasaydı mən niyə çağırdım bura? Mən niyə artıq 2 saatdir burada vaxtımı itirirdim? Sonra? Amma bununla belə apardığımız işlərin nəticəsində, cənab prezident, bizim o fiziki şəxslərdən topladığımız rüsumlar ötən illərə görə və bu aeroportun yeni qurulmuş aeroportun yaxşı işinə görə təxminən 2,5 dəfə artmışdır. Amma bununla yanaşı söyləmək istəyirəm ki, doğrudur. Bu işarədə yana ki, bugün nə qədər verirdimsə 10 manat, bundan sonra 2,5 artıq verəcəyəm. Söhbət belə gedir. Orada olan hüquq-mühafizə orqanları arasında əvvəllər mövcud olan gərginliklər
nispeten de olsa aradan götürülmüştür. Bununla yanaşı müeyyen anlaşılmamazlık olur ki. Kişiyi aradan götürmeyeyim. Ve sen ne danışsın? Ben burada iki saattir bütün bu orada olan yapışıklardan danışsın. Sen deyorsan gömrük aradan götürüldü. Ne aradan götürüldü? Sen ne aradan götürüldü? Siz niye bir tane hem kızıl sepoçka adı ne deyorsan? Ne dediler onu? Canan Prezident, deklarasya standart deklarasyadır. Bunlar tertip olunmuş bir formadır. Yani bu beynalhalk alemde de böyle. Beynalhalk alemde yani bu orada özüyle aparta kızıl eşyaları gösterir. Bunlar başka bir elave yoklamadan geçmirler. Tam uzun kızıl saatleri var, özde çok zengin. Canan Prezident. Diyan. Siz başka reporterden gelen onlar yok duyurlar. Ki senin bu kızıl saatin var yoksa yok. Evet Canan Prezident. Ya siz nerede? Burada niye yok? Bizde de yoklamalar. Sadece deklarasyon yazılır. Sen deklarasyon yazırsan ki kızıl saatin var. Fransa'ya gelen de, Amerika'ya gelen de, yahut da ki Almanya'ya gelen de. Deklarasyon talep olan ülkelerde yazılırlar. Talep olunur orada deklarasyon. Bu bilirsin Cenab-ı Prezident. Geçmiş o vaktan kalmış bir standart. Ya geçmiş vaktan sen niye pesin biz yeni vaktaya baktık? Yani biz bunu da bilemeyiz. Yine de diyelim de sen kolunda görür saatin. Ne adı? Kızıl saatin. Ha? Evet. Ha, piş diyelim sen canım sen bırak. Bilmiyorum sen şu soracağı. Bu da vahiyden sıfatı bu. 90 vahiyden sağdı kızıldı. Ta hele kızıl değil, kızıl ne bileyim o sağdı da var. Bu, buna ne derler bu? Ha, falanı bir mekanı var. Hamısı da dünyanı gezdi. Harada bunun kızıl sağdına deyibler ki sen gez deklarasyon. Ya birçokumuzun arvatları da böyle kızıl bezeklerle, zatlarla şu bunlar hamı işare değil bile dostlar. Heydene de bunlara de ki ya artırın ey. Harazı artırın. Arvatlarınızdan da haberim var. Başa düştünüz. Bunlar hamısı o dil odu. Var bilirim ben. Gelirler ora bura. Harada soruşurlar onlardan geçen bu ne bileyim o brilyant kulundu ne bileyim brilyant yüzüktü falan beş mekandı. Bunu diye salmam sen deklarasyon. Harada olur. Geçmişten varsa niye bunu indi eliysen? Sen geçmişte yaşıyorsan, yayında yaşıyorsan. Sizin her birinizin borcundan biri vardı ki bizi bu geçmişin yama kallarına ve Sovyet sisteminden kalmış o bugünkü beynalhalk normalara uygun olmayan hallardan temizlemen lazımdı. Bu da senin borcundu. Benim borcum değil ki. Rüşvet alırlar. Hem serhatçılar, hem gümrükçüler, hem polis. Niye? Diyor haber yok deyizlerin. Dostlar bilin ha, bu Heydar Edebi metodu buydu. Siz hamız buna bakanda yakın o gün hamı bir şey yaşadı ki gitti bunlar. Uçtan kovacak. Yok. Meblağı artırıp hemşe. Hemşe rüşvetin eline danışanda hamı başa düşürdü ki artık evimiz yıkıldı sabah rüşvetin meblağı artır. Adı adamlardan rüşvet aldılar. Canan Prezident, böyle hallar olmuştu. Niye? Ne hakkı kurtaracak? Biz son iki ay ərzində 30 nəfər adam azad eləmiş işten. Azad eləmişsən, nəticə nədir? Nəticə nisbətən o hallar azalıbdır, amma yenə də var. Nisbətən, niyə nisbətən? Niye evvelden onu gerek zibilliyaydın ki sonra da onu nispeten yaklaştırırsınız? Otur. Başa düştünüz de dostlar. Demek ki evvelden meblağı deyin, yakışı vermeliydin. O deyin niye sen evvel az verirsen ki de artırmağa mecbur olasın. O budur mesela. Mesela budur. Çok teessüf ki dostlar, hala da Azerbaycan halkı elementar bir şeyleri analiz edip kıymetlendirebilmek ki hemen vaxtın azizden vatanlar görüntüye kesildi. Kemal adın Heydarov güya hemen izahatından sonra qovulmalıydı. Qovulmaq sadı nedir? Məbləğ artır, payımı ver, gedin insanıyla. İzleyek. Nedir nedir bu problemleri onun üzerine deyim ki o bilirsiniz ne tərdi. Mən həmişə elə tərbiyə olmuşam ki kişi sözünü aidiyyat olan adama deməlidir. Aidiyyatı olan adam qanmırsa, tədbir görmürsə, ondan yuxarı adama deməli. Eşitiniz dostlar.
aidiyyatı mı demişim yani şeyə, Zakir Həsənovu. Deyə adam qanmırsa, tədbir görmürsə, deməli yəni prezidentə. Təqridmi təqrid? İndi Zakir Həsənovu verməlidir məhkəməyə Elnur Məmmədovu Pakovniki. Deməli ki, sübut elə ki, mən qanmıram. Mən qəti əminəm ki, Elnur Məmmədov sübut edə biləcək ki, doğrudan Zakirmi qanmır. Qansaydı, təqdirdə hadisə baş verməzdi ki. Amma görə indi bu Zakirin ləyaqəti şəxsi varmı? Verəcək mi məhkəmə Pakovniki? Yox, verə bilməz. İzləyin. Təsəvvürünüzə gətir, ordunun polkovniki 2 aya yaxındır nazirin qəbuluna düşə bilir. Dinəndə deyirik, belədir, elədir. Bunun qəbuluna düşmək üçün getmişəm Azərbaycan Respublikası Prezidenti Administrasiyasını. General polkovnik Məhərrəm Əliyevin qəbulunu. Vallahi, bax, istəyirsiniz, inanın, istəyirsiniz, inanmayın. 20 dəqiqə müddətində mən vaxt sərf eləmişəm ki, qəbula düşür. General Polkovnik Məhərrəm Əliyev statusuna görə Zakir Həsənovdan daha yuxarı. Mən bunu qəbuluna düşməyə 20 dəqiqə vaxt tapmışım. Sərf eləmişim. Zakir Həsənovun qəbuluna 2 ayda düşə bilmir. İkinci bir məsələni sizə bildirmək istəyirəm ki, son vaxtlar çox yerdə mənə bildirirlər ki, bu tərtər məsələlərlə əlaqədar mövqe bildir. Dostlar, özür istəyirəm, verişimizi bugün vaxtın artıracaq. Haqqınızı halal edin, mən müdaxilə eləməyəcəyəm, dinləyək. Çox vacib burada mesajlar var. Tərtər məsələlərlə əlaqədar kişini dinə. Yox, mən tərtər istiqamətində xidmət eləməmişəm. Nə də cəmaatımızın balalarının başına açılan oyunlarda nə iştirak eləməmişəm, nə də tərəf olmamışam. Bununla əlaqədar dəfələrlə, siz özünüz də bilirsiniz ki, siz media nümayəndəsiniz, siz açıq da deyə bilərsiniz, yaza da bilərsiniz və s. Mən öz komandanlığıma bu məsələlərlə əlaqədar dəfələrlə bildirmişəm. Tərtər hadisələrinə sizə bir şey demək istəyirəm ki, Ali Başkomandanımız Prezident İlham Əliyev vaxtında müdaxilə eləməsə, orada olan nətər deyirlər o döyüb öldürülənlərin sayı, əzab edilib öldürülənlərin sayı, işgəncə verilənlərin sayı indiki saydan hardasa dəfələrlə çox olacaq. Biləsiniz. Onu da Cənab Ali Başkomandan elə belə qəbul eləməyib o qərarı. O qərarı ona görə qəbul eləyib ki, Polkovnik Məmmədov kimiləri yüzlərlə burada oturan media nümayəndələrinin çoxu müraciət eləyiblər. Kək. Bir korpusda, ordu korpusunda yüzlərlə zabit satqın ola bilməz. Yüzlərlə gizir satqın ola bilməz. Minə yaxın müddətdən artıq hərbi qulluqçu satqın ola bilməz. Cənab Prezident bu məsələyə müdaxilə eləyib. Ona görə azdır. Qaldı orada işgəncə görüb öldürülənlərin hamısını. Mən şəhid hesab edirəm. Onların ailələrinə başsağlığı verdi. O işgəncələrdə, işgəncəyə məruz qalanlara deyirəm ki, Allah şəfağınızı bilirsin. Və buradan da deyirəm ki, Polkovnik Məmmədovun əli çatan, gücü çatan nəyi varsa müraciət eləyin. Mənim gücüm çatan iş olsa, mən həmişə sizin yanınızdayım. Azərbaycan ordusunda baş verənlər, mən bir də sizin nəzərinizə çatdırıram ki, özümlə əlaqədar mən heç vaxt nə açıqlama verməyəcəm, nə mənim başıma nə oyunlar gətirirlər, ondan əlaqədar deməyəcəm. Mən o qədər də aciz adam deyiləm ki, mənə qarşı olan qanunsuzluqlar və özbaşınalıqlarla əlaqədar mən duram kimləsə kömək edir. Allah'a şükür, mənim gücüm də var, qudrətim də var, bacarığım da var, qabiliyyətim də var, özüm-özümü müdafiə eləmək qudrətində. Amma mən qaldırdığım problemlər, biləsiniz, Elnur Məmmədovla əlaqədar olan problemlər deyil. Elnur Məmmədov, soruşa bilərsiniz, çoxumuzun balaları, qohumları, əqrəbələri Elnur Məmmədovun yanında xidmət ediblər. Elnur Məmmədov heç vaxt kişiliyi, şəxsiyyəti, mənliyi heç nəyə satmır.
Bugündən sonra heç çatası deyil. Ben buradan nazirimizə müraciət edirəm. Çalışır, oradan, buradan adam göndərirlər, zəng vurdururlar. Elnur Məmmədov açıqlama eləmə, Elnur Məmmədov bunu eləmə, Elnur Məmmədov sağ pis olacaq. Ben buradan mən sizə səslənirəm, cənab nazir. Əlindən nə gəlirsin? Nə bacarırsın, nə gücün çatırsın? Amma bir dənə kişiliyin, mənliyin olsun. Mənim evlatlarımla işin olmasın. Onsuz da sən onlara heç tad eləyə bilməyəsən. Bu məsələyə Ali Başkomandan müdaxilə eləyəcək. Sənin barmağını kəsəcək. Amma biraz o hələ kəynində o mundiri daşıyırsan, heç olmasa bir balaca. Çox demirəm. Bir balaca. Şəxsiyyətin olsun, mənliyin olsun. Nəyin varsa məndən, istədiyin yerdə. Ha, biləsiniz ki, birdən fikirləşərsiniz ki, Elnur Məmmədov nazir yazada deməyib, qaçıb gəlib burada deyir. Yox ha, mən sırağa gün, axşam, bir də dünə bütün dövlət kanallarına müraciət eləmişəm. Və Azərbaycan Respublikası Müdafiə Nazirliyinin saytı var, bilirsiniz də. O sayta dünəndə, bugündə müraciətim hansı ki qoymuşdum, öz telefonumda başlığa hansını ki göndermiştim bütün kanallara. Birini de onlara göndermişim ki önce çekinmirlerse, korkmurlarsa, bir gələtləri yoxdursa, çapulçuluqla məşğul deyirlərse, ordunu çapıb talamırlarsa, gəlsinlər burada otursunlar sizin kimi. Gələcək. Dostlar, mən məcburam özü istəyirəm, müdaxilə edəyəm. Əgər bir nazir, hər hansı bir vəzifəli şəxs həyatsızlığına salıb istifa vermirsə, mən demirəm, onu həbs eləmirlərsə, istifadan danışanmada. Bu qaydada aşağıda olanlar mütləq çıxıb bir-biri etiraz eləməlidirlər, məcbur eləməlidirlər ki, o artıq istifa versin. Buradan da bir daha müraciət edirəm Azərbaycan ordusunun şərəfli zabitlərinə. Elnur Məmmədova dəstək verin, kişilər. Lazım gəlsə yığışın, məsələn, hərbi üstə komandirləri. Yığışın bir yerə, düz aparata. Ya Zakir Həsənov, ya biz. Məcbur eləyin bu adam istifa versin. Ki ondan sonra İlham Əliyev onu həbs elətdirə bilsin. Belə baxıram ki, İlham Əliyev gücü satmır da Zakirə. Nəyə? Başqa yolu yoxdur. Bəy, mən sizə bir sual edirəm. Nə suallarınız var deyin. Bax, bəyanatlar, qadın azın yayda bəyanatlar. Sizin uzun müddət xəstəlikdən əziyyət çəkdir. Və fasilələrlə işlədiyiniz, çalışdığınız bildirdi ki, bir müddətdə Türkiyədə Acıbada hastanasında müalicə almışsınız və işdən fasilələr verirsiniz. Amma mən belə bir sual vermək istəyirəm. Çox güman ki, həmkarlarınızla da düşündürür. 32 il vətənə xidmət etmiş, az bir müddət deyil, vətənə xidmət etmiş polkovnik Elnur Məmmədova, müdafiə naziri arasında başlanan bu konflikt nə zamanla və nəyə əsaslanır? Bu gün kökü nədədir? Bir də mən deyim, vallah mən Zakir Həsənovun sülaləsini tanımıram. Heç bu gündən sonra tanımaq da istəmirəm. Və mənim müdafiə naziri Zakir Həsənovla heç bir şəxsə davətim yoxdur. Yəni, qaldı bu, özür istəyirəm, hamısına cavab verəcəm. Bu xəstəliklə əlaqədar deyil, Türkiyədə olub və s. müalicə olunub, müalicə xərclərinin hamısı ödənib. Birinci, gözünün içinə kimi yalan deyil. Adam bir belə şəxsiyyətsiz olmaz. Mən sizə bildirim. Vay, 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 halal olsun. Dostlar, Evaz bəy burada yazır ki, deyəm, mən başa düşə bilmirəm ki, bunlar işdən çıxanda sonra danışırlar. Yox, Elnur Məmmədov, dostlar, danışdığına görə işdən çıxarılıb, məndə olan məlumata görə. O danışanda işdən çıxarılmamışdı. O günləri müsahibəsi dedi da, dedi ki, mən etirazımı bildirirəm, danışıram, indi məlumat almışam ki, məni göyə işdən çıxarıb. Yox, yox, mən biləm, məndə olan məlumata görə Elnur Məmmədov xidmətdə olurla etiraz eləməyə başlayıbdı. Xahiş edirəm, bunu dəqiqləşdirin. Bilirəm ki, amma bunu heç yazmaya da bilərsiniz. Mən iki dəfə öz hesabıma raport yazmışam. Bu pandemiya dövründə bilirsiniz, bizim
Türkiye Respublika ile karşılıklı vesaire vesaire onu ben açıklamıram. Bizim hərbiçi hastalarımız yedi orada müalicə olunur dövlət hesabına. Mən raportla müraciət eləmişim ki, mənim burada müalicəm yoxdur. Məni göndərin, Türkiyədə gedin, müalicə olun. Sizdən pul da istəmirəm. Qaydanda, qaydanda. Mən o borç götürdüyüm pulları, mənim xəstəliyimlə əlaqədar xərclənən pulları mənə qaytararsınız. Bu da mənim tam haqqımdır. Raportla yazmışam, özü böyük hərflərlə yazıb razıyam. Mən gələn dəfə hamısını sizə gətirib görsədəcəm. Bir ildir üstündən keçib. Keçən il 12-ci, 8-ci ayda baş qərargah rəisinə raportla müraciət eləmişəm ki, açı, bu pulları mən çoxun borc almışam. Mən pulumu verin, cəmaatın pulunu qaytarım. Nə olar xəstəliklə əlaqədar alanda? Siz kimdənsə borc götürəndə mədəni qormada da olsa bunu istəmir. Hələ o puldan mənə bir kök pul ödənir. Yalandan da açıqlama yayar ki, bütün müalicə xərclərini ödəmişim. İkincisi, var, niyə yoxdur ki? Mən deyirəm, xəstəliyim yoxdur. İkinci məsələ. Deyirsiniz ki, cənab nazir məni xəst olduğuma görə yalan söylə Allah lənət eləsin. Düzdür, sallah mənə lənət eləsin. Cənab nazir iyun ayının 17-sində mənə əmrlə verib təyin edib Milli Müdafiə Universitetinin rektorunu mavini. İyun ayının 17-sində. Bəli, mən xəst edim də, niyə təyin edirdi məni? Bilmirdi nazir xəst olduğumu. Mən havaqdan gedib müalicə gəlirdim fasilələrlə. 2017-ci ildə mən Türkiyəyə gedib müalicəyə gəlmişim. Amma heç olmasa yalan danışmasın. Mən xəstə də ola bilərəm, sağlam da ola bilərəm. Amma mən xəstə ola gedib böyük vətən müharibəsində iştirak eləmişəm. Zakir Həsənov komandanlıqdan şəxsiyyət idarə eləyə bilmədiyi bir dövrdə. Niyə onda demirdi ki, Elmir, sən xəstəsən, gedib orada canını qoyma. Nə dəyər olur bu? Siz bir insan kimi bu məsələyə qiymət verin. Tamamilə doğru məntiqdir, tamamilə. Öldür Məmmədov xəstədir. Siz qeyd edirsiniz ki, sırf o sizi orduda olan öz başınalıqlara etiraz etdiyinizə görə. Qanunsuzluqlar və öz başınalıqlarla əlaqədar özünə müraciət etdiyimə görə, özünə əkşi, başqa adama yox. Qardaş, bax bu müdafiə nazirinə, mən bilirsiniz də, deyim ki, biləsiniz. Bir sualın digər tərəfi var. Deyil, deyil. Azərbaycan ordusunda bu və digər şəkildə öz başınaqlar uzun müddət çıxanır. Yaxşı sual olur, əgər siz müraciət etmişdirsə, müdafiə nazirinə məsələnin varlığı, niyə müdafiə edilmək? Məsəl üçün, deyim, adın nədir sən? Teymur Bəy. Teymur Bəy. Mən belə başa düşürəm ki, hələlik sən mənim yanımdasan, amma sualına cavab verəcəm. Birincisi, mən müdafiə nazirinə birinci dəfə deyil, dəfələrlə müraciətim olub. Məsələn, vətən müharibəsi olub, biri deyil 3008, biri deyil 3010, biri deyil 3011, biri deyil 3015 şəhidimiz olub. Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirlər nurla dolsun, ruhlar şad olsun. Mən vətən müharibəsindən sonra bir təklifim ondan ibarət olubdur ki, bu şəhidlər yoxdur. Bunun hamısına ya milli qəhrəman verilsin, ya vətən müharibəsi qəhrəmanı verilsin. Bilirsən niyə? O adamlar bu dövlət üçün, bu millət üçün, Azərbaycanın Ali Baş Komandanı üçün, prezidenti üçün canlarını qoyublar. Gəl görək Zakir Həsənov dırnağının parasını var, eliklə cəmaatı salıb da hamısını düzlərə, cəmaatın tərtib olunması müharibə iştirakçıların düzgün aparılır. Demişəm, indi də deyirəm. Görürsünüz dostlar, bu da fakt, sübut. Mən 6-7 bundan qabaq deyəndə ki, pulla medal verirlər, tapşıqla adam qohunmazlıqla medal verirlər, döyüşlər əsl medal almağa layiq kişilərə mükafat vermirlər. Deyirlər ki, Qurban Şərəfi yalan danışır. Buyurun, bu
da cənab polkovnikin rəsmi adamdır, adamın dediyi fakt. Buyurun. Kabinetdən çıxmayan adamların təltifləri Elnur Məmmədovun təltiflərindən yüksək. Öz aramızdır. Tərtərdə işkəncə verənlərin də sonradan götürmədən çıxa getirib döyüşdülər. Mükafatlandırması hamısı saxta və yalandır. Kim deyir ki, deməmişəm? Amma mən siyasətçi deyiləm. Mən deputat deyiləm ki, papkana vuram qoltuğuma, gələm pressiyə açıqlama verim. Mətbuat nümayəndəsinə açıqlama verim. İkincisi də, lap tutaq ki, cənnətə müraciət eləməmişim. Tutaq ki, cənnətə müraciət, indi müraciət edirəm. Mən Elnur Məmmədovun bu şəxsdən bilirəm, bu bizim ünvanımıza ilad tutur, bu iladını qəbul edirəm. Buradan sonra dediyi de ki, var indi işləyirsiniz və onu da 100% dəstəkləyirəm. Tamamilə doğru mövqedir. İndiyənətən qormuşam, Zakir Həsənovdan çəkmişəm. Yaxşı, mən də müraciət eləməyim. Bir, iki, üç ildə, dörd ildə, beş ildə bu orduda olan problemlər, özbaşınalıqlar davam eləsin. Sənin oğul balan var? Əsgəriyə gedəcək? Yəqin ki, o 100%. Gedəcək. Allah qoysa gedəcək. Qardaş, Allah qoysa gedəcək. Niyə getmir ki? Sən istəmərsən ki, sən oğlundan pul almasınlar, sən oğlun pul verməyəndə incitməsinlər. Sən istəmərsən ki, sənin oğlunun komandirləri həftədə bir dəfə sən oğlunla danışdırsınlar. Desinlər ki, övladına görə sana minnətdarlığımızı bir dedik. Çox gözəl övlad tərbiyə eləməsən. Allah sənin köməyində olsun. Sən istəmərsən ki, sən oğlun, gələcək, nəvən, nəticən səndən yaxşı yaşasın. Mən bunu istəyirəm. Mənim iki dən oğlum var, ikisi də başlı itinat. Burada gizlətməmişim, cimdə deyil. Zakir Həsənov kimi bu Bakıda saxlamamışım. Biri Laçındadır, biri də yenə də başqa yerdədir. Amma hər su tərəfdədir. Yəni, mənim burada Zakir Həsənovla heç bir qəsdi qərəzliyim yoxdur. Nə də şəxsi, heç bir narazılığım yoxdur. Mənim istədiyim odur ki, qardaş, elementar sabir fakt deyirəm. Sən deyirəm ki, Elnur Məmmədov, sən yalan deyirsən. Zakir Həsənov nazir olana qədər Azərbaycan ordusunda maliyyə xidməti rəisi general olub. Cavab verdi mi? Zakir Həsənov iki dənə general maliyyə rəisi yetişdirib. Düzdür. Biri hal-hazırda böyründədir, biri də türmədədir. Ha, o tutulanın ayağında nə qədər pul var bilirsən? 8 milyonda da elə 84 milyon birinci açıqlamadadır. Mən dönədən özür istəyirəm sizdən, bilirəm ki, mən bu söhbəti bir kəsəndə bəzi adamların əsəblərinə təsir edirəm, amma burada mütləq bir yadımdan sonra çıxmasın deyə elan verməliyəm, məlumat çatdırmalıyam sizə. Dostlar, bilirsiniz ki, 2-3 gündən öncə bizim efirdə məhz Elnur Məmmədovla bağlı hörmətli valide xanım, valide ana çıxış elədi. Və Validə xanımın həyat yoldaşı Mətləq Quliyev adlı vətəndaş zəng gəldi efirə. Mən tanımırdım, bilmirdim və efirdə çox xoşu gəlməz bir söhbət oldu. Və orada Mətləq kişi bir əsəbi vəziyyətdə müəyyən fikirlər bildirdi. İstər Validə xanımın ünvanına, istər bizim ünvanımıza. Sonradan əzizən vətənlər Mətləq kişi ilə mən dünən söhbət elədi, danışdıq. Və Mətləb kişi məndən xahiş elədi ki, onun üzvxalığı mən Azərbaycan xalqına və tamaşaçılara çatdırım. Mətləb bəy tamaşaçılardan üz istəyir. Həmin gün efirə qoşulub əsəbi bir mövqe bildirdiyinə görə dönə-dönə bunu məndən xahiş elədi və onun da səbəbini zəhlədi və mən də tamamilə onu qəbul edirəm ki, orada mən əslində baxsaz, o mənim ona dediyim sözdən sonra əsəbləşib elə cavab verdi. Dedi, Urban məlum, siz dedi ki, güya mən oğlumun qanını satmışam, pul almışam oğlumun qanına görə. Mən də elə bildim ki, bunu sizə Validə xanım deyibdir. Ona görə mən Validə xanımın ünvanına sizdən də bağlı bir kobul ifadələr işlətdim. Mən ona dedim, izah elədim ki, sözlərim mən heç bu Validə xanım ümumiyyətlə ailə həyatı ilə bağlı bizə bir söz deməyim. Nə mənə, nə Ərəstunməyə qətiyyən heç bir vaxt. Sadəcə olaraq mən özüm
belə düşündüm ki, neçə vaxtı biz müzakirə edirik. Vaydaq ham təhdi meydanda. Mən də bilirəm ki, bir su ailələr pul aldıqlarını görə danışmırlar. Mən də sən dedim haqqını, elə düşündüm ki, yəqin sən də pul almışsan deyə. O sözü mən sən dedim, mən də ondan özür istədim ki, özür istəyirəm, bağışlayın. Bir daha sizinlə qarşınızda mən özür istəyirəm, mətləb kiçindən ki, o sözü dedim, onun qəlbinə dəydim və o da belə bir əks reaksiya verdi. Hər halda mənim borcumdur ki, Mətləb Quliyevin, Valdə xanımın, həyat yoldaşının üzr xalqını səd çatdırım. Elnur Məmməd ondan da bağlı o, belə deyək də, fikir ayrılığına aydınlıq gətirildi. Aydın oldu ki, Elnur Məmmədov, cənab polkovnik, o sözü deməyibdi ki, Valdə xanımın oğlunun yasına getməyim, onu deyən başqa bir adamdır. Amma o vaxt, Valdə xanım bu məsələnin üstündə israr eləyir, bu bir faktdir, həqiqətdir bu. Kənd yerində, çayxanada, nə bilim, hardasa, kimdə doğrudan da o işlərində görənlərin vətənə xəyanət etdikləri ilə bağlı Elnur Məmmədov isə danışıb, camata deyibdir. Bunu da aydına gətirmək üçün bir gün yəqin gəldir Məmmədov, indi bunu aydına gətirər. Buna görə də mən Valdə xanımı dedim, sizi də mən vətəndaşdır, tamaşaçılardan xahiş edirəm ki, buna görə də mən Elnur Məmmədov qınamıram. Açığı qınaya bilmirəm, çünki o vaxt bu rejim yox, Xanlar Vəliyev çətəsi, Nəcməddin Sadıqov, Zakir Əsənov çətəsi, Rusun itləri, nöqşərləri, PKK dölləri elə bir oyun qurub, elə bir təbadıq varmışlar ki, hətta Əli Kərimli çıxı vefrə deyirdi ki, bu qədər bir yalan olmaz, bu boyda yalan olmaz, o da 47 adam xain olubdur, qənimət deyirdi onları kultivat eləmək lazımdır və valideynlər övladlarına imtina eləmişdir. Düzdür mü? Belə bir vəziyyətdə Elnur Məmmədovun da o şey deməsi, təsdiqləməsi elə böyük bir qəbahət deyil. Deməsəydi daha yaxşı olardı, sussaydı super olardı, etiraz eləsəydi daha super olardı, amma indi elə bir o demək deyil ki, Bəhət Özal dedi. O vaxt demək bin deməsin. Ona görə də mən xahiş eləyirəm bu məsələlərə bir qədər obyektiv yanaşaq. Sağ olun. Üzr istəyirəm, bir də kəsməyəcəyim. İndi dövlət tərkəsi xidməti tam şəkildə yoxlayır hamısını. Son qərarı onlar dəyəcək. 84 milyon bir maliyyəçi pul yiyib. Bir maliyyəçi, sağa sual verirəm, ay Teymur bəlim, 84 milyonu təhviyə bilər. Kimdən yiyib, mən nə yiyib? Zakir Əsənova bağlı olan xidmətlərin hamısı ya tutulub, ya araşdırma aparılır. Bunu Elnur eləyir. Yəni, mən onu demək istəyirəm ki, mənim azarım Elnur azarıdır. Mən istəyirəm ki, bu ordudan öz başçılıqları, qanunsuzluqları Ali Başkomandanımıza çatsın. Və o da ölçü götürsün, tədbir görsün ki, gələcək nəslimiz, balalarımız, nəvələrimiz, nəticələrimiz belə insanlarla rastlaşmasın, belə hərəkətlərlə rastlaşmasın. Belə şüurlar ki, 84 milyon maliyyə rəisi pul yerə, öz də hamısı bu saat bir yazıq sifat eləyirlər. Bu maliyyə, heç olmasa kişiliyiniz olsun da, bu pulun 5% maliyyəçiliyi, bir mənliyiniz olsun da, heç olmasa o tutulan maliyyəçin o aldığınız pullardan ailəsinə ayda kömək eləyin də. Niyə yalandan hər şeyi yıxırsınız o yazıq maliyyəçinin üstünə? Hamısı yazıq maliyyəçi, yazıq plankəs. Ha, de, başqanım, buyurun. Mən bir də sual verim. Buyurun. Çox böyük mənim təcrübəmiz var bu baxımdan da. Birinci sual, əsgər ölümlərinə bağlı münasibətinizi bilmək istəyirəm. Çox iman ki, bu son illərdə daha çox qabardı, amma əsgər ölümləri ilə əvvəllər də olur. Bizim müəmmalı əsgər ölümlərinə sözlə gedir. Bir dənə sualım var. Məsələn, mənim öz alım var. Zamanı gələndə hər xidmətə gedəcək, eləmə? Gedəcək. Hazırda təhsil alır. Ümumiyyətlə, müharibə dönəmində yaşayırıq da, hələ də müharibə bitirir. Yox. Əməliyyatlar keçirilir. Bəli, davam eləyir. Ümumiyyətlə, əsgər xidmətə başlayan bir gənc neçə ay təlim keçəndən sonra həmin döyüş bölgəsində o orada döyüşməyə haqqıca, yəni orada döyüşə bilər. Yəni bu məni daha çox maraqlı. 3 ay mı, 6 ay mı, 1 il mi? Ümumiyyətlə, gənc bir döyüşçünün, belə deyək, əsgər xidmətdə olan bir əsgərin
həmin müddətdə müharibə gedən və əməliyyata gedən zaman döyüş bölgəsinə buraxılması düzgündür. Çünki son zamanlar demək olar ki, şəhidlərimizin əksər faizi 19-20 yaşlı, son da elə 19 yaşlı Xalid Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Qəbirlər nurla dolsun, ruhlar şad olsun. Bu bir jurnalist var, Qabil Məmmədovdur da sən. Qabil Məmmədovdur familiyası. Hə, bu mənlə əlaqədar epizodlar danışır. Deyir ki, bu Elnur bizi Nivanın qabağına qatırdı. Bir işibdən Cəlləbada, Cəlləbaddan bir işi də deyir bizim əlaqədar. Mən həmişə nə demişəm? Valla. Bax, siz də mənim bacım. Bu tağım komandirsən, desən böyük adam deyilsən ki. Bu tağım olmasa komandir olar, Teymur. Bu çər-çər bir tağıma gələndə gəlib bir bunlarla salamlaşsan, desən ay mənim qartallarım, ay mənim quzğunlarım, ay mənim göğərçinlərim, nə tər istəyirsən adı qoy, nə tər çıxır, gəlin bir sizdən görüşməlim ki, şəlinə dəyəcək. Olar olmaz. Bu bala, bu millətin balasıdır, yoxsa nədir? Vallahi mən siqaret çəkən olmuşam, siqareti tərk etmişəm. Bu 20 köprü, 30 köprü, indi siqaret çəkənlər, burada oturanlar bilir. Bir zajqalkanı itirirsən, zajqalkanı itirirsən, bir 5 dəfə ora baxırsan, bir 5 dəfə bura baxırsan, bir yanındakılardan soruşursan ki, bu zajqalkanı görmədin, götürüb cebinə qoymadın. Bu millətin balası dişi ilə, dırnağı ilə, zülümlə insanlar balalarını saxlayırlar. Böyüdürlər. Özü kəsib qalır. Və borcudur da. O kişiləri mən belə çağırım. İndi kim saymır, hər kəsin özünün fikri ola bilər. Dövlətə, dövlətçiliyimizə, millətimizə, Ali Baş Komandanımıza xidmət eləməlidirlər. Bu gəlir xidmətə də, bu sənin balan. Qədəş, buna öz balan kimi baxdır. Nə olar? Soruş, Teymur. 5 il yarım briqada komandiri olmuşam. Mən 96-cı ildə briqada komandiri olanda. Mənim briqadamda bit yox idi. Bilirsən niyə? Halbuki 2001-ci ildə Bakıya gəldim, Bakının ortasında bit soldatları basıb yeydə sizlər. Bilirsən niyə yox idi? Bölük komandirlərinə demişdim ki, Allah ölənlərinizə rəhmət eləsin, mənim bir qoca nənəm var idi. Deyib ki, o vaxt elə bir ki, sarılıq tutan adamlara bit yedirdilər, o sarılığı keçmiş edib. Demişdim ki, mən hansı bölükdə, hansı əskərdə bit tapsam, o komandir rotanın gözünə baxacam, görəcəm ki, gözü saralıb, biləcəm ki, bu adam sarılıqdır və o biti verəcəm öyəsin. Ay qardaş, komandirsən, tağın komandirsən, ölüç komandirsən, nədən ötərsən? O dediyiniz hallar, ölüm halları Azərbaycan ordusunda həmişə olub, yenə də olacaq. Qaynaqlama səbəbi budur ki, mən sizə bir söz deyim də. İndi biraz bu mülkü ilə hərbiçinin fərqi bundan ibarətdir ki, biz, indi mən açıqlamaq istəyirəm, nə qədər ərazi, nə qədər tanınmayan ərazi, nə qədər minalanmış ərazi, nə qədər texnikanın hərəkəti və s. və s. və s. Orduda bu Allah ölənlər bizə rəhmət eləsin. İki olmalıdır. Sadəcə olaraq bir çalışmalıyıq ki, bütün komandirlər. Bu ikinin sayı ən az həddə yetsin. Bəs döyülən yolunda əsgərlər? Harada? Hər yerdə. Valla. Məsələn, şahid olmuşam, döyülü adam yəni şəkilləri var ki, Vatikan izləyir. Dostlar, 4619 nəfər hazırda YouTube-da bizi izləyir. Çox xahiş edirəm. 4000 hamısı demirəm. 2000 adama ya bu dəqiqə paylaşın, çox xahiş edirəm. Paylaşım edin ki, baxış sayı artsın. Bu söhbət, bu mövzu burada gedən çox vacib söhbətdir bunlar. Dövlətin sütunu Müdafiə Nazirliyi, ordudur. Ordumuz xəstədir. Ordumuzu müalicə etməli həkimlər özləri ağırlaşdırılmış xəstədir. Alçaq adamlardır. Başda Zakir Həsənov olmaqla. Biz ordumuzu xilas etməliyik. Yaxşı, Eldin Məmmədov kimi polkovniklər, zabitlər sinələrin qabağı veriblərsə,
bu məsələni qaldırıblarsa, belə məqamda kişilər, məsələ demirəm ki, siz gedin Dominikanın ərazisində Elnur Məmmədovun yanına durun, qışqırın, yox. Bəyənin, paylaş nəsə olmasa. Kişilər, paylaşın ki, daha çox insan problemləri eşitsin. Məsələ deyirəm, baxışsa, artsa şəxsi Azərfilm kanalında. İlham Əliyevin tədbir görməkdən başqa yolu qalmayacaq. Ona tam əmin olun. Sənin münasibətin nə tərdir ona? Mənim münasibətim sənkindən də pis. Adam kişi olar, mənli olar, xidmətdədirsə, onun əli qolu bağlıdırsa, əli qolu bağlıdırsa, mən sizə bir hadisəni danışım, üzr istəyirəm. Mən briqada komandiri olanda bir dənə tam komandirinin vurub dişin salmışdılar. Əsgər, öz də haradasa iki həftə xidmət eləmiş əsgər. Bak, oran haqqı olan deyirəm. Hərbi sən də deyirəm, indi o əsgər yəqin ki, baxar, bəlkə də kiməsə çıxıb müraciət eləyər. Vurub tam komandirini dişin salıb, iki həftədir gəldi. Buna günahçı qaldırıb, gətirdilər sənətləri mənsub olmuşsunuz. Ki, buna qolçak yoldaş toxunub göndərək prokurorlar. Ha, deyirəm, bu bədbəxt olu gəldi, iki həftədir. Bunu inət ki, bunu göndərik prokurorluğa, çağırın onunla yanına. Əsgər gətirdilər mənim yanıma, əsgər də təmiz Bakılıdır, Bakılı ləhcəsi ilə danışır, deyir ki, komandir, qərdüşümsən, onlar səndən kişi kimi danışır. Deyirəm ki, bura çağır Hüşamca, bax, valla, olan deyirəm. Deyirəm, Bakılılar əmrəsə kişi kimi danışır. Qərdüşümsən kişi kimi, deyirəm sən bura çağırmışsın ki, kişi kimi danışasan da. Deyir ki, sən vər yox və söysələr, sən dözərsən. Dedim ki, dözmərəm. İstəyirəm, cənab polkovnik. Bu, siz sual verdiniz ki, yəni bu ölüm hadisələri, sonra bu əsgərlərin belənsə, bu hamısı bilirsiniz, hardan qaynaqlanır. Bu, ondan ötə qaynaqlanır ki, indi cənab polkovnik məndən təxminən 5-7 qarıb əlmi məktəbi. O vaxt bizim dövrümüzdə, bizim üstümüzdə hərbi müəllimlər var idi. Onlar bizə dərs keçərkən hər bir şeyi keçirdilər. Etik normaları keçirdilər. Bütün qanunları bizə öyrədirdilər. Hətta baxın görün, avtobusa minib birinci kim minməlidir, kim düşməlidir. Oturub çörək yiyəndə qaşığı ya ona kimi. Hərbi belə zabitləri belə nəyə görə deyirlər? Qasbada ofiser Rusdan deyirlər. Yəni həmişə zabitlər inteligensiyaya aid olurdu. Söhbət gelmir sən inteligent ailədən gələsən. Xeyr. Hələ o vaxt hələ hamımız yetim-yesir ailəsindən gəlmişik. Ancaq onların yetişməsini gətirirlər, o səviyyəyə çatdırırdılar ki, onlar da gedib orduda həmin o əskərlərlə ölənsən rəftar müraciətdə. Baxın, məsələn, təxminən bir 3 il, 4 il bundan qabaq, mən onda qospitalda yatadım, müalicədə olanda, bir də gördüm, komanda gəldi ki, orada zabitlər var idi ki, Nəzməddin Sadıqovun komandası ki, hərbi məktəbdə müəllimlər var, hansı ki vaxtı ilə zabit olublar. Mənim özümüz şəxsən vaxtı ilə dəvət ediblər akademiyaya müəllim. Müəllimlik mənli idi. Vuruşmazsa gedib vuruşaq. Ancaq bu mənli deyildi. Mən niyə gedim? Ya orada dəstəyim yalandan. Necə deyim, böyük bölgəsində dəstəyə bilərəm. Ancaq kabinetdə mənli idi. Və həmin müəllimləri xaric edirlər və orduda ən negativ zabitlər var. Hansı ki, mənə biləm, o pul yığır əskərdən, hansı ki, belə bu insan başı orada qulluq eləmək istəmir. Onların hamısını apardılar, töktülər hərbi məktəbə. İndi özünüzə sual verin, bax, o nə dərs deyəcək, nə tərbiyələndirəcək həmin o bizim o uşaqlara. Tam doğru. Yəni, günləri biz ordudan indi danışırıq, hələ indi cənab polkovnik, cənab Zakir Həsənovla danışdı. Söhbət bilirsiniz nə gedir, problem tək hərbidə deyil, bütün sahələrdədir. Hər kəsən öz yerində oturmuyor. Günləri Zakir Həsənov o sual vermək lazımdır ki, ay Zakir Həsənov, sən özün can atmışsan ki, nazir olasan. Və səni təqdim ediblər nazir. Axı, sən hansı sahəni keçmişsən? Komandir zvotdan, indi mən bu zvotdan deyirəm. Komandir zvotdan başqa, ortada heç nə olmasa, sonra gedmişsən, nə deyirlər, hərbi ali məktəbə, bayınkamat sistemində qulluq eləmişsən. Və 92-ci ildə sənin kimi zabitlər hansı ki, ordu sıralarında müharibəyə gedməli idilər, sən gedmişsən sərhəd qoşununa. O vaxtı kim müharibədə iştirak eləmək istəmir,
gedib sərhəd qoşununa. Yəni o vaxtın sərhəd qoşunu müharibədə iştirak eləmirdi. Onlardan da biri Zakir Həsənovdu. Yəni onun o axırıncı bir o vəzifəsi komanda. Onu da niyə o informasiyasını bilirsiniz ki, necə nail olub o? Zakir Həsənovun qardaşı var idi o vaxt, səhv eləmirəmsə ya Eldar Həsənov ya Oxtay Həsənov Əbşöz Elçi bəyin vaxtında dostlar, onu biləsiniz. Xüsusi idarənin rəisi olub. Və Elçi bəy hakimiyyətinin indi aydın olur ki, yıxılmasında, hakimiyyət devrilməsində bu adamların müstəsna rolu var. İnformasiya sızıntısı, qruplar arası, nə bilim, adamlar arası, fitnə salınması, bu ailə, bu qardaşlar, Həsən vətənlər, Rusun birbaşa nökərləri də Azərbaycanda. Zakir Həsənov qardaşları. Komandoşu, daxili qoşunlar komandoşu, o da bizim hərbi ali məktəbi ki biz qutarmışıq, o səviyyəyə qədər olur. Yəni, komandoşu sən ola bilərsən, ancaq müdafiə naziri mümkü gündə. Sən komandir brigadada olmalısan, komandir korpusda olmalısan, sən mümkü gündə akademiyanı qutarmalısan. Əgər sən özün can atmasaydın, səni təklif eləməzdilər. Burada yazdılar, Eldar Həsənov, bəli. Eldar Həsənov, Əfəz Elçi bəyin vaxtında xüsusi idarə rəisi olub. Bunu bilirsiniz ki, təklif eləyənlər də nə üçün təklif elədilər? O vaxt Nəcməddin Sadıqov yaxşı bilirdi ki, onu müdafiə naziri qoymayacaq elə. Səfər Əbiyevdən sonra nə lazım idi? Nazirliyi polnusu götürüb əlində idarə eləmək. Və Zakir Həsənov kimi bir sabahsız kadr lazımdır. O girib mümkün ilə nə briqadanın, nə korpusun heç döyüşünü apara bilməz. Mümkün deyil. Çünki o keçmir bu yolu. Sesleri baktı uşaqlarımız Rusiyanın en çetin bölgelerinde askeri geçirdiler. Kapıda da ne dün, ne var idi, ne ölen var idi, ne şikayet var idi. Ve şimdi... Bəs mən sizə neyi biyağları hələ o hərbi məktəbdə müəllimlərin dərs demeylərindən götürdü. Biz çünki kursant da olanda biz poligonlara gedirdik. Hər ayın bir həftəsində poligonda qalırdıq, o, orada yatırdıq da, dururduq da. İndi çox üzüsevi bağışlı məni, İndiki kursantlar adına razı vıt duman giyinirlər. O günləri o əziyyəti görməlidir. O sistem, yəni bugünkü də hərbi sistemi öz əziyyətini görməlidir. Bu çalışmada o 4 ili oxumaqda və onlara o dərslər deyilməlidir. Və həmçinin gedəndə biz əskərlə bir yerdə yatırdıq, bir yerdə dururduq. Ona görə də döyüş bölgəsinin vaxtı biz əskəri bilirdik ki, dərdi nədir, sirri nədir. Onunla yanaşma tərzi var idi. Biyaqların cənab polkovnik dediyi kimi hər ki, sən öz balası, sən də bilirsən ki, sənin gələcəyi də balonu. Yaxud müharibənin özünü götürə bilirləri. Mən bir-iki yerdə demişəm, 3000-dən çox şəhidimiz var, 10000-dən çox qazimiz var. Nədir? Burada bu sənə polkovnik çox ciddi bir irad bildirəcək, diqqətli olun. Üçüncü dünya müharibəsi aparırdıq biz. 3-4 dənə rayon götürmüşük də. Bir dənə Əfqanistanda mən öz rotamdan gedib, rotadan o zilonka deyirlər. O kəndi götürəndə bir əskərim öldü, iki əskərim yaralandı. 3 gün mən izahat yazdım, 28-də oradan düşməndən ölüm var idi. Kəndi yox. Komandir divizə deyir ki, sənin bu kəndi götürməyinlə burada əskərin ölməli deyil. Hansı ki 28 nəfər. Hanım. Halbuki Hikmət Həsənov Həsən vətənlər bir hücumda, bir əməliyyatda 420 şəhid verib. Və bizdə niyə bu belə şey baş verir? Ha? Bizdə indi burada zərər çəkmişlər danışanda bildiniz də yəqin. Azərbaycan ordusunda belə bir qaydasını demə qoyublar ki, kim daha çox itki verirsə o yaxşı komandirdir. Dərsdə bir baxın, kimin çox şəhidi varsa deməli o yaxşı əsgər komandirdir. Verin qırığına. Bunun sporosu bugünkü gündə niyə araşdırmırlar? Nə qədər o korpuslarda, briqadalarda bizim balalarımızı heç nədən qırırlar? Bəli, müharibənin şəhidi də olar, müharibənin qalısı da olar. Ancaq görün, bu vaxta qədər Lələ Təpə hesabını götürür. Orada 100-ə yaxın uşaqlar orada qırıldı. Spesnazın uşaqları idi. Onların hər biri, burada hamımız yəqin ki, o Rembo kinosuna baxmışsınız. O Rembo kinosuna baxanda bir hərbiçi kimi mən deyirəm ki, orada o gəlir Əfqanistanda göyə vuruşu. Bu əfsanədir də, mümkün deyil. Sən tək gəldiyinə Rus ordusunu dağıt. Siz inanırsınız ki, onların hər biri artıq Rembo idi. 3-4 ölkədə təlim keçmişdi. Onların hər biri 10 Lələ Təpə alardı, hər biri. Nə edirlər? Bir günün içində o uşaqları, həmin o Zakir Həsənovun sabahsızlığı ilə Nəcməddin Sadıqovun satqınsına. Hansı ki, onlar cavab verməli. Eşitdiniz dostlar. Burada mən məcburam, saxlayıram sözümü deyəm.
Karşınızda oturan sizlere sevmiş çavuş değil. Bu sözleri deyen dostlar Kurban Mehmetli değil. Valide hanım değil ha bunu deyen. Haber de değil. Hiç revane de değil, sevinç de değil. Polkovnikti. Adam deyir ki Necmeddin'in xeyanet hesabına orada 2016 ilde xüsus təyinatlılar şahit edilirler. Eşitiniz? Kardeşler, buna cevap vermek lazım. Ne böyle olmaz artık ki. Ve biz neyse vaxtı deyirik ki 2016 ilde yol verilen baş veren o xeyaneti örtbas edilmek için məhz o, həmin o Necmeddin Sadıqovların xeyanetini 2017 ilde tertar katlamı baş verir. Baxın, xayişlerim bir de izleyin. 3 gün ben izahat yazdım. 28 de oradan düşmenden ölüm var idi. Kendi yok. Komandir divizde deyir ki, senin bu kendi götürmeyinle burada əskerin ölmeli deyil. Hansı ki 28 nöfər. Hanımının sprosu büyükü gündə niye araştırmalar, ne kadar o korpuslarda, brigadalarda bizim balalarımızı heç nədən qırdı. Bəli, müharibənin şehidi de olar, müharibənin qazısı da olar. Ancak görün, bu vaxta kadar Lələ Təpə hesabını götürün. Orada yüze yakın uşaqlar orada kırıldı. Spesnazın uşaqlarıydı. Onların her biri, burada hamımız yəqin ki o Rembo kinosuna baxmışsınız. O Rembo kinosuna baxanda bir hərbiçi kimi ben deyirəm ki orada o gəlir Əfqanistanda göğe vuruşu. Bu əfsanədir. Da, mümkün deyil. Sən tək gəlginə vurur, sorusun dağır. Siz inanırsınız ki onların her biri artık Rembo idi. 3-4 ölkədə təlim keçmiş. Onların her biri 10 Lələ Təpə alardı. Her biri. Neynədilər? Bir günün içində o uşaqları, həmin o... Diqqətlə fikir verin, xahiş edin bura. Zakir Həsənovun sabahsızlığıyla, Nəcməddin Sadıqovun satqınısıyla. Hansı ki onlar cavab verməliydilər. Tərtər hesabını deyirsiniz. Tərtər hesabı heç vaxt açılmayacaq. Nə qədər Xanlar Vəliyev hərbi komisar, hərbi prokurordur. Stop. Eşitdiniz? Siz əlavə argument lazımmı sizə? Bunu mən demirəm ki. Kişilər. Bəs neçə vaxtı biz bunu əsaslandırmağa çalışırıq da? Sağ olsun dənən polkovniki ki, mən hər ikisinin anından öpürəm. Var olsunlar zabitlərimiz ki, özlərində güc tapıb, cəsarət tapıb deyə bildilər. Bundan əvvəl nə iniblər, olub kesib olar. Onların əməlində nə polkovnik Elnur Məmmədovun, nə də xüsusilə Elnur Məmmədovun söhbət gedir. Cinayət hadisəsi yoxdur ki. Onu sən qınaya bilərsən ki, niyə olmasan susmursan tərtər məsələsinə. Əsəl vətənlər, Salih Qafarov polkovnik idi, evində idi. Gedib evindən gətirib, adamı döyüb, ikinci mərtəbədə atıb öldürdülər. Elnur Məmmədov danışsaydı nə olacaqdı? Başqa bir danışan olub bu vaxtı? Yox. Təbii ki, valide xanımı ana kimi mən gözə başa düşürəm. O mənim bacımdır. Ben onu gözlə başa düşürəm. Övlad itiribdi. Özə necə övlad itiribdi? Yanır, yangısı var onun. Ama Elnur Məmmədov en azı o vaxt buraxdığı səhifə hərəkətsizliyə baxmayaraq bu günləri çıxıb efirə bu şeylər danışırsa, bu iddiamları irəli sürürsə, xalq olaraq əsən vətənlər bu kapalkovniklərə, bu zabitlərimizə biz dəstək olmalıyıq. Və sonuna dək. İzləyin. Eşitiz, Zakir Həsənovun savadsızlığı, Nəzməddinin xəyanəti satqınlığı hesabına tərtər baş verib. Və Xanlar Vəliyev neçə ki vəzifədədir, açılmayacaq tərtər. Və biz nə deyirik necə vaxtı? Və cənab zabitlər, biz nə deyirik? Hörmətli zabitlər, bugün xidmətdə olanlar, səsimizə səs verin. İnsafınız olsun, 2017-ci ilə buraxdığınız səhvləri təkrarlamayın. Bizə yox. Bu zabit qardaşlarınıza dəstək verin. Bu dəqiqə Elnur Məmmədova dəstək verin. Ki bu problem tez çözülsün. Xanlar Vəliyevlər həbs olunsunlar. Əks təqdirdə sizi yenə də böyük təhlükələr gözləyir. Düşmən hələ təslim olmayıb. Ha, düşmən zəifləməyib də. Düşmən əvvəlkindən də güclüdür ki nəticə bugün budur. O boyda zərər səymiş tanımdır, dostlar. Minlərlə adam dindirilib baş prokurorluqda. Artıq bütün sübutlar toplanılıb
Öyle mühteme subutlardı ki daha bunu 100 ilde bundan sonra hiç kim təksib edilmeyecekti. Xanlar Vəliyevin, Nəzməddin Sadıqovun, Bacısı oğlunun, Hikmət Həsənovun, Maiz Barxudarovun, prokurorların, müstəntiklərin, hakimlerin hamısının tərtər işi ilə barmaq olanların hamısının həbsi üçün kifayətdir bu subutlar. Ama eləyə bilmirlər. Niyə? Çünki hələ də güclüdürlər. Zabitlər əl-ələ verməsələr, orduda xidmət edilən orta səviyyəli polkovniklər, generallar mən demirəm. Bu efirdə gözü bu adamla gələcəyin generallar olmalı, mütləq. Bunlar əl-ələ verməsələr, qaldır bu, həmişə deyirəmi, dağın gətmişik, qoymuşuq Azəfid maliyyəsi olaraq, lab zirvəsində bir barada güc lazımını getirilək, helləsin o tərəfə, qarşısında olan hər şey əzəzə geçsin. Bir balaca güc lazımdır. Sizdən kömək istəyirəm mən, cənab zabitlər. Lütfən, lütfən talihinizə laqeyd qalmayın. Heç vaxt açılmadı. Lab cənab Ali Başkomandan göstəriş verib, Lələ Təpə alardı hər biri. Neynədilər? Bir günün içində o uşaqları, həmin o Zakir Həsənovun sabahsızlığı ilə Nəcməddin Sadıqovun satqınısına. Hansı ki onlar cavab verməli idilər. Tərtərə hesabın deyirsiniz. Tərtərə hesabı heç vaxt açılmayacaq. Nə qədər Xanlar Vəliyev hərbi komisar, hərbi prokurordur. Heç vaxt açılmayacaq. Lab cənab Ali Başkomandan göstəriş verib. Ya mən deyirəm nə qədər ki oradadır, o da açılmayacaq. Niyə düşünürsünüz ki, tərtərə hesabı açılmayacaq? Çünki çox şeylər hərbi cinayətlər var ki, hansı ki hərbi prokurorluqda açılmalı da açılmır. Çox şeylər var. Açılmalı da açılmır. Və yaxud o, elə bilirsiniz, Polat Həşimovu elə belə götürdülər aradan. Elə bilirdilər ki, bugünləri 5-ci kolon Azərbaycana daxil olub. Geçdirsiniz siz dostlar. Bunu mən demirəm, polkovnik deyir. Deyir, İlham Əliyev göstəriş versə də açılmayacaq. Çünki imkan yoxdur, güc çatmır. Başa düşmən, bu adamda daha sən nə mesaj verməlidirlər? Ay, Azərbaycan xalqı. Ay, kişilər, ordu labitlər səndən kömək istəyir, xalq olaraq. Ey, qalq, dur bizim arxamızda. Dur, dur yanında mənim. Çin-çinə verək. Nə vaxt qalxırıq ayağa? Bu dəstəyi ifadə eləmək üçün əsən vətənlər nə vaxt qalxırıq ayağa? Hamı öz fikri yatsın. Beşinci kolona hələ Zakir Həsənov kimi, Sahil Babayev kimi, Samir Şərifov kimlər lazımdır. Günləri hansı ki bunlar bir dəfə Zakir Həsənov çıxıydı, deyirdi ki, ay Sahil Babayev, sən niyə bugünkü gündə mənim qazilərimi belənsə əziyyətə verdirirsən, mənim hərbçilərimin günləri pensiyalarını keçirsən. Hesablayın, adı bir dənə çavuş, hərbidə olana çavuş, günləri 300 manata yaxın pul almır. Həmçinin məsələn ehtiyatda olan, yəstir qulluqda olan, biz 500 manata qədər hələ mən almıram. Nədir? Cənab Prezidentin fərmanını verib 40-25% Zakir Həsənovdan Sahil Babayev, sonra Maliyyə Naziri öz daxili əmirindən fərmanı pozublar. Belə şey eşitmişsiniz. 40-25 ilə eləyiblər 25-10'a. Ehtiyatda olanlara pensiya verməlilər, onu kesirlər. Faktis ki, bunlar artıq elə bir deyirlər ki, bu yerin böyüyüb, bizi heç kimi tanımırıq. Siz bilirsiniz mi ki, Nazirlər Kabinetinin qərarı ilə Heydər Əliyev mərkəzi var o Montində. Orada xadimənin əmək haqqı 876 manatdır. Nazirlər Kabinetinin qərarı ilə. O mərkəzin direktorun əmək haqqı 3200 neçə manatdır. Xadimə 876 manat. Və səni qoruyan polkovnik 500 manat. Binamus alçaq deputat 10.000, 12.000 manat. Buyurun. Onda görə hep dövlət bu gündədir. İtin qabağını ot qoyublar, əzizən vətənlər. Atın qabağını ət qoyublar. Ona görə bu gündədir. Bir sual vermək istəyirəm. Və yenə də qaydaşıq Təfər Azərəndə, biləşmiş ki, Təfər Azərəndə mətlə əsli binasıdır. Bəli. Yəni, bu məsələ, bu hadisələrə çox ciddi baxış olsa, hal-hazırda və İstintan Kitab qrupu işləyir. Görsə də belə, bax belə bir şey, hərbi prokurorluq deyilə bir qurum var. Bəli. Əgər həqiqətən də hər hansı bir hərbiçi, hər hansı bir əskər vətənə xəyanət edirsə, vətənə xəyanət maddəsi ilə
bu saxlanıla bilər. Bəli. Və hüquqi çərçivədə ona hərbi prokurorluq öz cəzasını verə bilər. Bəli. Nədirsə onu o, yəni təmbihlər cəzasını verə bilər. Nəyə görə? Bir deyil, beş deyil. Deməli, 2000-ə yaxın, hələ nə qədərsə də var. Bundan əvvəl eşitdiyimiz ağrıq əməliyyatı var. Hələ ağrıq əməliyyatından nə qədər hərbiçilər? Demək olar ki, bir hərbi, elə bir ki, hərbi sənin qüvvələr, əskərlər tərəfindən deməli, bu həmin bu hərbiçilər döyülür, işgəncə görür və hətta sorulanır. Yəni, bu nə dərəcədə doğru ola bilər ki, hərbi prokurorluq öz işini görə bilmir ki, sağ olsun Müsara Hanım. Halal olsun kızım. Halal olsun jurnalistler. Bu kadar hərbiçi, bu kadar hərbiçi işkenceyle dövülür, zorlanılır ve işkenceyle de öldürülür. Özü de esas da beni daha çok Salih Qafarov gibi 22 yıl hususuz xidmət etmiş. Şərəf ordeni ile tərtib olunmuş bir hərbiçini əli qolu bağlı şəkildə 3 gün ərzində saatlarla döyülüb, üstünə çıxaraq mədəd təkliklərli bütün onun orqanizmi hamısı dağılmış şəkildə həmin şəxs döyüləri öldürülür və ölümündən bir ay sonra ona bəraət verilib və onun doğmaları onun qəbristanlıqda onu ziyarət edib. Bu gün bəyənmə ən azı efir qutarına qədər 4000-i keçsin, xahiş edirəm. Əslən vətəndən yaddan çıxmasın. Bəyənmə deyin ki, YouTube-da paylaşsın, daha çox insana çatdırsın. Nəyə icazə verdim? Halbuki o bastırılanda belə vətən xaini adı ilə onun anası və ya yoldaşı onun dəfnində iştirak edə bilməyib. İcazə olmayıb polislər tərəfindən. Yaxşı, bunu da qoyduq qırağa. 22 il necə qüsursuz xidmət edir ki, bir ay sonra və bəlli oldu ki, Salih Qafarov vətənə xəyanət edir. Üstəlik də, onu belə bir adla güya özü-özünü ikinci mərtəbədən aşağı atır. İkinci mərtəbədən aşağı düşməklə insan heç vaxt dinləyişə bilməz. Amma bu insanın, ümumiyyətlə, orada dövlənlərin, işgəncə görənlərin 80%-dən mən müsahibə almışam. Hər birinin gözü bağlı olub və üstdən skoçlanıb. Qolları bağlı olub və qolları özü də hamısı soyundurulub. Hələ bir vəziyyətdə onlara nə işgəncə verib. Bu nə dərəcədə doğru ola bilər ki, belə bir işgəncənin verilməsi, Müdafiə Nazirliyinin bir hərbi hissənin əskərlər tərəfindən, hərbiçilər tərəfindən başqa bir hərbi hissənin hərbiçilərinə qarşı qoyulur. Belə deyək ki, qardaşa qarşı qoyulur. Bəs mən sizə bir ağlarda yenə də dedim. Tam ətraflı söhbət ondan gedir ki, yenə dedim. Bugünləri o araşdırma, əyərləri, siz mənim rəisinizsiniz. Mən də vaxtı ilə siz də gedib bir istintaq aparmışsınız, gəlib indi rəis olmuşsunuz, indi o istintaqı mən aparıram. Mən sizə qarşı hansısa bir iddia edə bilərəm. Sistem budur da. Bildiniz nə demək istədim? Yəni, bugünləri həmin o vaxtı ilə o kimlər ki istintaqı aparıblar, onlar özləri də bu dəqiqə ilə bir vəzifədə oturublar ki, indi o istintaqı aparan bunların öz tabiəsindədirlərdir, olanlardır. Başa düşsünüz nə deyir? Falkonu deyir ki, bugün baş prokurorluqda oturan adamlar 2017-ci ildə Xanlar Bəylərin rəhbərliyi altında o işə aparıblar. Aydındır. Və həmin Kamran Əliyev o istintaqı aparanlara əmr verib prokuror vəzifələri veribdir. O vaxtı Kamran Əliyev idarə rəisi idi. Xanlar Bəylərin baş prokurorun müavini, resmən hərbi prokuroru. Deyir ki, Kamran nə bilər ki, Xanlar Bəylərin? Buyurun. Hal-hazırda İslam Qurumu öz işini görür. Bu İslam Qurumunda hərbi prokurorluğunun tərəfi bir nümayəndəsinin olmağı, İslam Qurumunda iştirak etməsi doğrudurmu? Onu, və onda düzgün bir İslam aparılma ehtimalı varmı? Onu mən sizə deyim ki, birincisi orada prokurorluğun nümayəndəsi, hərbi prokurorluğun nümayəndəsinin olmamasını mən bilmirəm. Amma bayaq mən çıxışımda da dedim. Bir dənə şey o şükür eləmək lazımdır. Niyə? İndi Allah cəmi şəhidlərimizin hamısına rəhmət eləsin. O adamların sayını biz barmaqla yox, yüzlər saya bilər. Yüzlər. Və cənab prezident o vaxt məsələ biləsiniz ki, mən onu bilirəm ki, deyirəm. Kəsən müdaxilə edir. Və məsələni dayandırır. O məsələ oradakılarla qutarmayacaq. O məsələ gələcəkdir Bakıya,
Bakıda dövlətimizə, dövlətçiliyimizə, millətimizə bağlı nə qədər zabit, gizir var içi onlar da məhv olacaq. Bu nə deməkdir dostlar? Bu deməkdir ki, o vaxta qədər həbs olunanlar, məhv edilənlər məhz bu niyyətindən həbs olunub da məhv ediliblər. Aydınlıq? İndi bir niyyət əgər ortada kəsilibdirsə, bu deməkdir ki, bu kəsilənlər əvvəlki qanunudur, ondan sonraki yox. Mən bunu neçə vaxt anlatmağa çalışıram hüquqşünas kimi. Bəzi adamlar öz işləm özdən qanmazlığa, donuzluğa qoyublar. Kişilər, Kamran Əliyev, içəridə yatan adamların buraxılması üçün dərhal tədbirlər görmək lazımdır. Baş verən hadisələr, 30 nəfər nə həbsdədir ha? Vətənə xəyanət damğası ilə. Ömürlü alan var, 20 il alan var, 19 il alan var, 10 il alan var. Kişilər, bu insan həyatı deyil bu. Deməli, onlarla bu... Deyirəm, deyirəm, Məmmədov ki, prezident müdaxilə elədi, durdu, yoxsa yüzlərlə olacaq görənlərin sayı. Prezidentin müdaxiləsindən sonra baş verənlərlə, müdaxilələr əvvəl baş verənlər, Xanlar Vəliyev, Nəzmədin Çadıqov, Zakir Həsənov çətəsinin vahid niyyətin çərçivəsindədir. Başa düşürsünüz? Necə mən sizə misal deyim? Mən eləyəm ki, avtomatı almışam ələmə, sizi qıra, öldürə gəlirəm. 4500 nəfər, 4600 bu dəqiqə baxış var da, YouTube-da. Öldürdü gəlirəm sizi. 2000-in niyyətim hamızı qırmaqdır. 2000-in öldürürəm. Birdən o tərəfdən bir nəfər çıxı deyəsiz, saxlayıq. Öldürmə qalanını. Artıq onları sizi öldürmüşəm, 2000-ini. Bu deməkdir ki, o 2000-i mən düz öldürmüşəm. Siz nə fikirləşirsiniz? Əgər mən sizi qalan 2000-i öldürmədimsə, onlara bəraat verildirsə, bu deməkdir ki, mənim öldürdüyüm və həbs elədiyim, Xanlar Vəliyev şərəfsiz oğraşın, həbs elədiyi adamlar doğrudan da həbs olunmalıydılar. Onlar vətən xainidirlər. Kişilə tutulan insandır, Kamran Əliyev. Tutulan insan da ailə başçısıdır. Orada elə adam var ki, elə uşaq var ki, evin bir oğludur. Subaydı, nəsli artırmıq, dayanıb da yoxdur. Eləsi və uşağı var, ailəsi var, gözləri yolda qalıbdır. Müddət dərhal ola bıraxmaq lazımdır. İl yarımdır biz bunu deyirik, İləm Əliyev verir peysərə, vecinə deyil. Sanki heyvandan, itdən, pişdən danışırsa, insandan danışmırsa. Belə istək edə bilməz, dostlar. Bugünə qədər aparılan işlər, məlum olan faqlar tam hüquq əsas verir ki, həbsdə olanlar buraxılsın, öldürülənlərə şəhid statüsü verirsin hamısına. İşkəndə görənlərə kompensat ödənilsin. Bir dənə adım yoxdur. Niyə? Siz elə bilirsə ki, doğuda İləm Əliyevin gözü satmır deyə bu şeylə baş verir. Yox, mən eləsəm eləmirəm. Mən eləsəm eləmirəm, məsələ eləyirəm ki, o hadisələr İləm Əliyevin göstərişindən baş verir. Sadəcə olaraq bir arada özü qorxub başa düşübdür ki, bu daha böyük nəticəyə çəkəcə səbəb ola bilər. Hakimiyyəti yub aparar. Ona görə saxlayıb ki, hələlik bəsdir. Başqa üsullarımızı öldürürük də milləti. Acından öldürürük, təqib, qanun həbsdən öldürürük. Bu nə qədər öldürürük bəsdir bu üsullarına. Lor soxduq, toxa verirük bəsdir. Bu İlham Əliyevin özünün qəbul etdiyi qərarı, öz qorxusundan qəbul etdiyi qərarı. Əks təqdirdə məntiq var. Əgər doğrudan da İlham Əliyev başa düşüb ki, orada qanunsuz hərəkət var, ona görə saxlayıb. Onda nə edilməli idi? O vaxta qədər tutulana buraxılmalı idi, o vaxt buraxılmalı idi, indi yox. O vaxt buraxdırmalı idi hamısını və onu törədənlərdə nə edilməli idi? Cəzalandırmalı idi. Cəzalandırmaq əvəz, ay millət. Bunlar orden, medal, vəzifələr, yeni vəzifələr, o müstəqdirlər hamısı, indi hər o prokuror olubdur. Başa düşürsünüz siz. Xanlar Vəliyev o vaxta bu günə də milyardlar yıxıb əlavə olaraq, bu gün də yıxır, vecizə də deyil. Ha, kişilər, bu xalqı heyvan kimi də qəbul eləmirlər sizi. Başa düşürsünüz məni, sizi heyvan da qəbul eləmirlər. Heyvan altı tövbədə təmiz deyirlər. Mən demişəm sizə, qoyunumu mən yoğurdum, çimdirirdim. Altın qurulurdum qoyunlarımı, quzularımı. Bu xalqda heyvi qoyun kimi baxmırlar, ey bunlar. Onu da olsun Allah. Sən adam saymırlar ki. Ona görə bu vəziyyətdir. Keçiləcəkdir digər hərbi hissələrə. Sadəcə olaraq prezident vaxtında gördü ki, bu erməni kəşfiyyatı deyək, ya kəşfiyyatı deyək, nə tərsliyirsiniz adını qoyur. Bu düşünülmüş Azərbaycan ordusuna qarşı, Azərbaycan palalarına qarşı düşünülmüş planlı bir addımdır. Və prezidentə müdaxilə elədi, bunu dayandı.
İndi biraz da hövçələli olsak, Allah koca görəcəyik. Bu uğursuz aprel döyüşlərini, susturmaq üçün, örtbas etmək üçün bir kurulmuş bir planı verilir. Yox, ben size bir söz deyim. Ki adam deyir, nətər deyirlər, sözler deyir, adam deyir, Allah'a dolar. Harda olursan ol, hansı vəziyyətdə olursan ol, adam çalışar ki, düzlənsin. Aprel döyüşləri, aprel döyüşləri bizdə o tapşırıq, o məqsəd qoymamışdı ki, başladım. Orada hərəkət eləsin, rayonlar azad olsun və s. və s. Cənab prezident bu vaxt göstəriş vermişdi ki, aprel döyüşləri başlayanda erməniləri Moskvaya qaytarmaqdan ötəri və böyük dövlətləri bu məsələyə diqqətini yönəltmələri və buna da cənab prezident nail oldu və sonra da özünüz gördünüz ki, vətən müharibəsində torpaqlarımızın praktiki olaraq ardasa 75-80% də elə götürək. Azad oldu, bir qismi qalıbdır. Allah qoysa, Ali Baş Komandanın başçılığı altında o torpaqları da alacaq. Amma bir şey, elə deyim, heç kimi xətrinə dəyməsin. O, Zakir Həsənov nazir olanda hələ bu ordu çox qeyrətli, mənili, şəxsiyyətli ordudur ki, valla nə isə yerinə yetirir, nə isə edir. Bu adamla siz bir danışın, ya onu götürün müsahibələri, baxın, bu adam indi deyir, Elnur xəstədir, Elnur xəstə olsun. Bu adam özü də xəstədir. Yenə heç olmasa Elnur ağzından çıxanı qulağı eşidir. Elnur ağzından çıxanı Elnur təhlil eləyə bilir. Bu bədbəxt olunu götürün bir 5-7 dəqiqəlik müsahibələrinə qulağısı. Bu cümlənin ifadənin əvvəlində nə deyirsə, axırı tamamlaya bilir. Tamamilə düzdür. Yaza gəlir də o. Prezidentə məruzə idi 2016-cı il aprel ayında. Onu tapsa mən sizə təqdim edərəm. Adam iki kəlmə adam dilini danışa bilmir. Hər bir səhərdə kamera Adın istərdirsin? Adaş, məlumat verin. Deyim, heç bir problem yoxdur. Birinci şəhidlərə bizim canımız bu. Nə də mən heç bir şəhid ailəsinə polemikə girmək istəmirəm. Və bildirmək istəyirəm ki, Allah kişinin övladına rəhmət eləsin. O kişinin övladı mənim təbiçiliyimdə rəhmətə girdi. O kişini, da indi mən nə bilim, söhüşsə söhmək istəmirəm, nə də Zakir Həsənov kimlərin səviyyəsinə düşmək istəmirəm. Allah onun övladına rəhmət eləsin. O kişi özü də gözəl bilir ki, onun övladı hansı şəraitdə, kimin rəhbəri altında rəhmətə gedib. Sadəcə olaraq Eldur Məmmədovun müraciətindən sonra nə oldu o kişi? Vətən müharibəsi qutardığı ikili keçib. Niyə Eldur Məmmədovu prokurorluğa vermirdi? Niyə Eldur Məmmədov barəsində şikayət eləmirdi? Niyə Tərtərdəki şəhid anası Eldur Məmmədovdan danışmırdı? Niyə Tərtərdəki şəhid anası Eldur Məmmədovu üzr istədi ki, yox, Eldur Məmmədov olmayıb, başqası olub? Yox, burada mən məcburam müdaxilə edirəm, cənab polkovnik. Burada Eldur polkovnik demək istəyir ki, güya Validə xanım kimisə tapşırığı ilə danışıb. Mən başa düşürəm indi o əsəbi vəziyyətdə bir şeylər deyir. Validə xanım bu günə qədər heç kəsin tapşırığı ilə söz danışmıyor və heç kəs onu nəsə dedirə bilməz. Ümumiyyətlə bizim efirdə azad filmdə isə bir Allah bilir. Bu günə qədər bir kişi mənə ya bizim bu komandaya bir söz dedirə bilməyib. Bizi qarışdırmayın başqalarına, cənab polkovnik. Sadəcə olaraq siz birdən-birə ortalığa çıxanda Validə xanım bir anadır, övlad itiribdir, canı yanır, balasına görə 5 il zülüm çəkir. O hadisə düşdü yadına, çıxdı, dedi ki, bunu tərifləməyin o adam, o vaxtı təbaat aparırdı ki, orada xəyanət olubdur. Sizin bu məsələdə bu mövqeyiniz yanlışdır, xahiş edirəm, düzəldir zəifinizi. Validə xanım heç gəlinin tapşırığı ilə, güya Validə xanımı kim tapşırıq bilə bilər? Əhmətin Validə xanımın oğlunu, övladını bu rejim mühakimə dalıb əlindən.
həmin ordu rəhbərliyi alıb əlindən, həmin hərbi prokuror alıb əlindən. Sizcə, siz nə demək istəyirsiniz ki, Validə xanıma kim o sözü dedirdibdi? Məncə burada Elnur Məmməd o bir yanlışlığa yol verdi. İnşallah düzəldər səhvini. İndi də deyir, oğlu kiməsə deyib ki, mən eşitdiyimə görə. O gülünc şeylərdir. Amma mən bir də deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Qəbirlər nurla dolsun. O şəhidləri bir elə mən nə kiçiltmək istəmirəm. Mən onun dədəsi qoyulab çıxsın, mən 100 dəfə də söylesin, mən ona cavab verəsə də deyiləm. Amma sizə deyirəm ki, o mən rəhbərim altında heylə bir şey olmuyor. Bunu ölkədənə də deyirəm ki, Allah nəhlə biləsin. İkinci məsələ, hansı ki Müdafiə Nazirliyi açıqlama yazıb, ya gör bu bədbəxt olur, polkovnikinin yaralanıb yaralanmadığını bilmirək. Bu bədbəxt olduğu xəbəri yoxdur ki, bunun polkovniki dəfələrlə yaralanıb. Dəfələrlə. Vətən müharibəsində yox. Mən heç arda deməmişəm ki, vətən müharibəsində yaralanmışam. Mən torpaqlarımızın işğaldan azad olmasında aparılan döyüşlərdə dəfələrlə yaralanmışam. Elə bax, qırağa getmirəm. Bax, mənim iki dənə də əskərim oturubdu burada. Biri müqabildir, biri də şehiddir. Bir dəfə əlimdən gülləyə rast almışam. Dəfələrlə də qəlpə yarası almışam. Gəl inanmırsan, başımı da çək, qılçımı da çək, apar soxu nazirin gözünə çək, bədbəxt olur. Sən tabii ki, limdunlanına xəbərin yoxsa yaralanır, yaralanmıyır. Sonra nə deyirdin, deyə qədər qalıb? Hə, hansı bax, mən deyim sizə, bir şey edəcəm. Mən bu əməliyyatçılar məsələsinə çox şey girmək istəmirəm. Çünki sabahlarda bunlardan hallandıracaqlar Elnur Məmmədov dövlət çədin yayıb və s. Amma deyirəm, sakadır. Mən Füzuli istiqamətində olmuşum. Bizim tapşırığımız olub Füzuli rayonu və kəndlərinin müdafiəsi oluna biləcək əks hücumun qarşısının alınması. Rəhbərim olub general-leytenant Piriyev və erməni həqiqətən də əks hücum edib və qarşısı alınıb. Mən fəaliyyətimi general-leytenant Piriyevdən soruşur, mən özüm haqqında demirəm. İkinci fəaliyyətim olub Xocavənd istiqamətində general-leytenant Kərim Vəliyev, o vaxt general-leytenant idi. Gəlib araşdırmaya ki, bu qüvvələr niyə getmirlər, niyə hərəkət eləmirlər, niyə döyüş tapşırığı yerinə yetirmirlər. Mən də götürmüşəm onları. Onlar iki saat bir qardaşım söhbət eləmişim. Həmin o dünən tapşırığı yerinə yetirə bilməyən qüvvələr. Bizim millətin balasına can qurban. Allah haqqı deyirəm, bizim əskərimiz kimi əskər yox. Bizim əskərimiz qədər kişilik, mənli olan ikinci bir adam yox. Allah haqqı deyirəm sizə, dünənləri tapşırıq yerinə yetirə bilməyən qüvvəni götürmüşəm, söhbət eləmişəm. Hələ orada bir baxarsınız, kimsə də Quran haqqı çəkib, Nə məqsədlə çəkib, sonra niyə qoyublar bilmirəm. Kərim Vəliyev durur ortada, şəxsiyyətlə mən danışıram. Lazımsa o çarxansınıza, lazımsa mən göndərərəm. Mən onlardan söhbət eləmişim. Döyüş tapşırığı vermişim. Təxminən 4 kilometr yarım dərinliyə, təxminən 3 kilometr yarım cəfə boyu. Ermənin postlarını gediblər, heç bir itkisi alıblar, amma mən indi o qaçıb çizdənlərlərlə çəkmək istəmirəm. Getmişəm. Oradan o tapşırığı yerinə yetirənlərin demişdim ki, hansın, Allah rəhmət eləsin, o leytenant hansı bölük komandarı olmuşdu, orada rəhmət elə getmişdi. Ona mən baş leytenant rütbəsə həmin gün dastroşunu verdirmişəm. Orada olan 3 dənə texnika hansı ki birinci döyüş tapşırığını yerinə yetirmişdi, onlara mən kiçik leytenant rütbəsi verdirmişəm. Orada olan 3 dənə müddətdən artıq hərbi qulluqçu hansı ki ilk döyüş tapşırığını yerinə yetirmişdi, onlara gizir hərbi rütbəsi verdirmişəm. Füzuliyə olan əks hücumun qarşısının alınmasında bir kapitan var idi, adı yadımdan çıxdı. 16 nəfərlə erməninin hücumunu qarşısını dayandırıb.
Mənlə danışa-danışa. Tarım komandirindən General Leytenant Piriyevin vasitəsilə xahiş eləmişəm, o adamı həmin gün taborun qərargah rəisi vəzifəsinə qoydurmuşam. Minatanlar hansı ki erməninin hərəkətini qarşısına alıbdır, batareya komandirini taborun artilleri rəisinə vaxtından əvvəl rütbə verdirmişəm. Yəni ki, bəsdir qardaş, yoxsa... Həli, bəsdir, yoxsa... Qardır? Hə, sualım var. Hə, sualım var. Hə, bilsələr, yəni kamera altında... Yox, kamera nəyə deyirsiniz? Kamera, görüntü kamera var. Xidməti təşkilində yox, hər yerdə yoxdur. Özümüz də bilirsiniz ki, bu Böyük Vətən Müharibəsi dövründən əvvəl bu sistem çox gözəl başlamışdı və həyata keçirilirdi bir qismi. Amma sonradan özünüz bilirsiniz ki, tüm mövqələr dəyişdi. Əsasən tanklar olan, hava texnikası olan hədislər. Mən belə üzr istəyirəm sizdən, bu sizin sual verir. Bildim, bəli, o deyirsiniz, kameralar, yox, hərbi hissələrdə kamera hissələr olmalıdır. Mən sizə bir şey yoxsa, mən sizə bir şey. Yəni, o tam çıxarma adıyla, təhviz adında hərbiçi, təhviz hissələrində həbs olunur. Mən üzr istəyirəm. Ən böyük bəla bilirsiniz nədir? Hələ bizim Azərbaycan ordusu. Azərbaycan ordusu. Ən biz səhv Teymur düz deyir. O sonradan başqa dövlətlər tərəfindən bütün texnikalar üzr istəyirəm. Quraşdırılıbdır. O məlumat da yalandır. Amma mən sizə tam çıxarma. Yox, yox, o pərviz olmuyubdur, öyləm? Yox, o pərviz olmuyubdur, öyləm? Korpusun ZT xidməti olub. Ola bilər, adı bilmirəm, olub. Amma heç iş olmuyub. Bu, bilirsiniz, ən böyük bəla bilirsiniz nədir? Azərbaycan ordusu yaranandan, Azərbaycan ordusu, bilirsiniz ki, Ali Başkomandanın müşaviri olur. Hərbi hissələrə aid. Və çox təəssüflər olsun ki, Azərbaycan ordusu yaranandan hələ bir dənə hərbi mütəxəssis, hərbi müşavir olmayıb. Hansı ki, problemlər var, hərbiçilərin problemlərini o deməlidir. Məsəl üçün, indi siz sual verirsiniz. Gəlin götürək, bir yaxlar dediniz, 18-19 yaşında uşaqlar ay vuruşmalıdır, neyin var? Bəli, hərbi terimdə 3 aylıq əgər günləri o sepka deyirlər də keçirsə, ondan sonra Əfqanistanda bizdə də gəlirlər də 3 aydan sonra uşaqlar vırışırlar da geri o sayı-sayız alırlar. Mən özür istəyirəm, mən sənə vətəndə burada biz verişi saxlamın olacaq. Siz diqqətlə ki, verdinizsə, Püsalı xanım, hörmətli jurnalistimiz sual verir ki, nəzarət kameraları var, yoxdur? Sənə polkovniklə bilmir ki, Püsalı xanım o sual nə verir? Sonra Püsalı xanım sualını izah edir ki, təhdir hadisələrində əskəri döyüblər ki, denə ki, mən tango qurub aparmışam, satmışam erməniyə. Bu nəzarət kameraları varsa, bu boyda tango necə aparıblar? Və cənab polkovnik bu suala nə cavab edəcək? İnşallah sabah biz bunu izləyərik, baxarıq. Mənə deyirəm ki, bu mətbuat konferansını sözbəsöz analiz eləmək lazımdır. Siz bunu təkrar xahiş edirəm, boş vaxt zorunda. Bir də baxın bu mətbuat konferansına. Polkovniklərin burada verdiyi məlumatları özü analiz edin. İrəli sürdükləri ittihamların mahiyyətinə və ağırlığına fikir verin. Kimlərin ünvanına bu ittihamlar deyilir? Özünüz bunları bir araşdırın, öyrənin. Görün ki, son il yarımda tərtər cinayətin araşdırılması ilə bağlı bizim dediklərimizdən nə qədər üstə düşür ya düşmür. Yüzdə yüz. Yəni, bir dənə də olsun, bir baxın, iki polkovnik danışır, bu günə qədər tərtər zərər çəkmişlərinin, Azərfildimdə dediklərindən fərqli bir kəlmə demədilər, tam əksinə hamısını təsdiqlədilər. Dəsən vətənilər, mən hər birinizə minnətdarım, çox sağ olun ki, 3 saatdə artıq vaxtınızı bizə həsr eləmişsiniz, haqqınızı halal eləyin, sabah saat 21:00-da qaldığımız yerdən davam edəcəyik. Allah köməyiniz olsun, sabaha qədər.